İstənilən günü sanki bazar ertəsidir ki, enerji ilə sizin qarşınızdayıq. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Bugün qışın ən soyuq ayının, bəzilərinə görə də ən darıxdırıcı ayının son günüdür. Nəhayət ki, biz qışı yola salıb, baharı, yazı qarşılamağa hazırlaşırıq. Bu ay ərzində sizə faydalı mövzularla ekranlarınızın qonağı olduq. Bugün də əli dolu gəlmişik. Buyurun, bizə qoşulun, müzakirələrimi birlikdə müzakirə edək. Sevinç, sevgi və sürpriz dolu bir gün diləyi ilə sabahınız xeyir olsun. Diktəbə anlasız. Çoxlu xəbərlərimiz var demişdik. Ən yaxşısından başlayalım. Ən yaxşına. Kimdədir ən yaxşısı? Yəni, daha pozitiv xəbər. Aha. Pozitiv olmayan xəbərimiz yoxdur. Bugün, məsəl üçün, mənim xəbərim hamını sevindirəcək. Çünki WhatsApp yeniliyə imza atıb. Qruplardan şikayət edən şəxslər üçün WhatsApp qərara gəlib ki, artıq siz özünüz icazə verəsiniz ki, sizi hansı qrupa əlavə eləmək olar, yoxsa olmaz. Bəhəncə, quraşdırmalar bölümünə keçirsiniz. Orada özünüz müəyyən eləyirsiniz ki, sizi hansı qrupa əlavə eləyə bilərlər, sizi kimlər qrupa əlavə eləyə bilər, yaxın dostlarını, seçdiyiniz adamları hamı və yaxud heç kim. Bundan sonra heç çox kim rahat oturub o heç kimin yaşatdığı lüksü hiss eləyirsiniz. Qızlar, məndə də telefonla bağlıdır bu xəbərim. Nəhayət ki, telefonun artıq insanlar belə xəbərləri eşitməklə telefonun əslində çox yaxın tutmağın fəsadlarını və bir də ki, gözə ekranın yaxın gözə yaxın tutmağın fəsadlarını və bir də artıq çox istifadə etməyin fəsadlarını eşitdikcə yəqin ki, artıq telefonla aralarda bir sədd qoymağı, məsafə qoymağı. O çox-çox istifadə edir. Elə Üsalənin dediyi xəbərlə çox yaxındır. Yəni, dəfələrlə bizə qruplardan xəbərdarlıq gələndə hər dəfə qaçırıq telefona ki, görəsən nə məlumatdır, amma sən demək qruplarda insanlar bir-birlərinə yazışır. Telefonun ekran işığı 25 yaşlı Tayvanlı qadını xəstəxanalığı edib. Həkimlər gənc qadının gözündə 500 kiçik dəlik açıldığını deyiblər. Bəli, qadının 2 il boyunca telefonun ekranını həm yaxın tutub özünə çox, həm də işıqlığını ən yüksək parlaqlıqla rejimlə istifadə edib. Çin adlı qadının gözləri qanıyıb, ağrıyandan sonra həkimə müraciət edib. Həkimlər müayinədən sonra ona belə bir diaqnoz qoyublar və bildiriblər ki, 2 il ərzində gözü normadan çox işığın təsiri altında sanki mikrodalğalı sobadakı kimi bişib. Yəni, gözən sən demə bu. Mən çox pis oldum. Mən də həmişə rejimin ən çox belə işıqlı telefonda ayarlamaq lazımdır. Telefon özü avtomat sistemdə verir ki, norma hansıdır. Onu keçməməyə mütləq diqqət eləmək lazımdır. Demək ki, buna diqqət etmək, bir də ki, yaxından tutmaq o işıqlı. Ki, daha yaxşı görüm, daha aydın görüm. Ola bilsin ki, xanımın birbaşa işi də bəlkə telefonla əlaqəli olub. Onunla bağlı tənzimləmələrdə ən böyük şriftləri seçmək imkanımız var. O daha effektli ola bilər ki, biz uzaqdan tutub böyük oxuya bilərik. Nəyə ki, kiçik şriftləri, hətta SMS-ləri belə böyüdərək oxumaq mümkündür artıq. Yoxsa çox ciddi fəsadlar yarana bilər. Uş valideynlər diqqətli olsun. Uşaqlar bəzən çox belə baxırlar telefona. Düzəlib xanımın gözləri görəsən. O haqda heç bir məlumat yoxdur. Yəni, əsas odur, gözünün qanamağa və dəliklərin açılmağa bu çox qorxulu gəldi mənə bu xəbər. Diqqətli olun, Üsalə düzdür. Şrifti böyüdüb, işığı azaltsaq, daha az zərərlə telefona baxmış olaraq. Və çalışmalıyıq ki, ax fondan oxumayaq. Sarı rəngdə, biraz qəhvəyə, açıq qəhvəyə yumşaq tonlar da sarı deyirik, amma sarı deyil. Bu, keçmişdən sarı kitablar dediyimiz bir ənənə var idi, ona görə sarı deyirəm. Yəni, sırf o rəng. Filsimi deyə bilərik. Bəli, süd rəngi də deyə bilərik. Bax, belə bir rəngdə, yəni fonda sizə təklif olunur, qara təklif olunur, ağ təklif olunur və həmin açıq qəhvəyi, filsimi və yaxud süd rəngi. Bax, onun üzərində oxumanız daha faydalı ola bilər gözünüz üçün, amma kompüterdən oxuyursunuzsa artıq keçən dəfə danışdığımız kimi yam yaşıl fonu seçirsiniz. Telefonların, sosial şəbəkənin bizim həyatımıza gətirdiyi bir çox maraqlı məqamlar var ki, onlardan biri də Avstraliyada tətbiq olunur. Avstraliyanın ştatlarının birində smiley, yəni simvollar var telefonda istifadə etdiyimiz. Smiley-li avtomobil nömrələrinin istifadəsinə icazə verilib, təsəvvür edin. Bildirilir ki, martın 1-dən Avstraliyanın sakinləri öz avtomobil
modellərinin nömrə nişanlarına emosiya işarələrini əlavə edə biləcəklər. Bu dövlət şirkəti tərəfindən təklif olunub həyata keçirilir və dövlət şirkətindən bildirilib ki, köhnə nömrənin dəyişikliyi üçün yenilik ştat sakinlərinə 85 dollara başa gələcək. Yeni qeydiyyat nişanları üçün bu rəqəm 475 dollara qədər artacaq. Bu əslində çox böyük bir məbləğdir. Yeni avtomobil nömrələrində smayliklərin yalnız 5 növünə icazə verilib. Bunlar gülümsəyən, göz vuran, aşiq, güneynəkləri və gülüşdən kövrələn emosiyalardır. Daha əvvəl Avstraliyada kiçik mühərrikli bu nüanslar təyyarədə də hətta istifadə olunub. Maraqlıdır ki, bu bəs 5 smaylikə verilib. Yəni, insanlara icazə versən, çox müxtəlif smayliklər istifadə edə bilərlər. Amma mənə elə gəlir ki, bu bir balaca yolda digər sürücülərin diqqətini cəlb eləyəcək, bir qədər fikir dağınıqlığına səbəb ola bilər, hətta qəzalara gətirib çıxarda bilər. Yəni, çox anlaşılmayan smaylik olanda insanlar nömrəni daha aydın görürlər. Amma smaylika öyrəşmədiklərinə diqqətlə baxacaqlar ki, bu sürücünün smaylikı görəsən nə məna verir? Məncə diqqət yayındıracaq. Yəni, mənası bəli. Nədir həqiqətən? Biz zaman... Mənası mənasızlıqdır. Eyni ilə. Çünki bir zaman həyatımızı sosial şəbəkəyə daşıyırdıq. İndi sosial şəbəkəni həyatımıza daşımağa başlayırıq və mənasız bir həyat alınır sonunda. Nə ehtiyac var bu emosiyalara? Nə bilim, bu şəkillərə bu qədər əhəmiyyət vermək lazım deyil. Yəni, piktoqrafik yazıdan artıq biz çoxdan keçmişik, amma təzədən yenidən piktoqrafik yazı gəlirik. Avtomobildə bunun nə anlamı var və nə qədər hüquqi əsas daşıyır, başa düşə bilmirəm. Heç bir anlamı yoxdur məncə. Sadəcə insanlar mənasız bəzən. Darıxdıqlarından eləyirlər. Hə, mənasız belə xobbilər hərdən özlərində yaradırlar. Qızlar, bugün yer kürəsində güclü geomaqnit qasırğası başlayıb, onu da deyək. Təbiət hadisəsi martın 2-sinə dək davam eləyəcək. Günəş küləyi, yuxusuzluq, ağır baş ağrı, ürək damar sistemində pozulmalar və tez-tez əhval ruhiyyənin aşağı düşməsinə səbəb ola bilər. Eyni zamanda pek rabitəsi və navigasiya sistemində müəyyən texniki nasazlıqların baş verməsi gözlənir. Bunu nəzərə alaq. Yəni, xərikə ilə harası yol alacaqsınızsa, bilin ki, nəsə dəyişiklik göstərə bilər. Və ən əsası təzyiq olan insanlar, ürək damar sistemində problem olan insanlar, yəqin ki, bunu nəzərə alsınlar və profilaktik işlərini görsünlər. Ən çox da turist kimi harasa xaricə getmiş insanlar mütləq nəzərə alsınlar. Biz əvvəllər onlayn xəritələrdən istifadə edirik də. Yəni, yolda gedəndə baxırıq, misal üçün gəlib çatdıq Londona, Londonun xəritəsini yükləyirik. Amma oteldən çıxmamış o gedəcəyiniz ünvanın xəritəsini skrin edib saxlasanız daha yaxşıdır ki, çünki əgər ola bilər ki, yolda siz olanda dəyişiklik olsun və gedib işlədiyiniz ünvana çatmayacaqsınız. Mənim xəbərim yenə telefonlarla bağlıdır. Bugün mən telefonlarla bağlı xəbərləri toplamışam. Azərbaycanda əhalinin hər 100 nəfərinə düşən ümumi istifadədə olan sabit şəbəkə telefonlarının sayı taksafonlarda daxil olmaqla 15 ədəd təşkil edir. Statistika Komitəsinin məlumatına görə hazırda Azərbaycanda hər 100 nəfərə düşən mobil telefon adı 104-dür. Ölkədə 2000 ev təsərrüfatı, 137 hüquqi şəxslərdə ədəd kompüter mövcuddur. Hər 100 nəfərindən internet istifadə bərə gəlirəm WhatsApp-la bağlı ki, o yerinə oxumağı unutdum niyəsə. Hə, mən xəbəri danışdım sizə sevindiyimdən o məqsədiyyətdə. Hindistan hökuməti messengerlarla linçləmə hadisə yalan xəbərlərin yayılmasında təqsirləndirdikdən sonra WhatsApp rəhbərliyi bu qərarı alıbdır. Bizi bürüyən bəzən hüzurumuzu pozan. Xəbərindən saytdan oxumayını gözləyin. Fatma Nisə xalanın qərar gəlir. Xəbəri eşidən hər kəs həyəcan keçir doğrudan maddələri var. Demək, infeksiyalar gələcək, virus yayılacaq. O yerə saytdan qaynaqlanır. Onda yaxşı, biz WhatsApp olub çəkilərik. Sosial şəbəkələrdə manşında haqlı olaraq bir tanır. Doğrunun harda, yalanın harda olduğunu əksər vaxtlarda oxucu, tamaşaçı müəyyən eləməyə çətinlik çəkir. Məsəl üçün, əvvəllər ciddi saytlar və ciddi xəbər portalları var idi. İnsanlar ona güvənirdilər, fikirləşirdilər ki, bu xəbər saytı, bu xəbəri yayıbsa, demək ki, bu %100 doğrudur. Çılar bilmirlər ki, inanmaq olmaz. Hansı qarşılıq ətraflı həyata keçirdəcək? Hazırda biz bu nüansı qeyd etdik ki, son zaman həm də elə saytların bir sayı çaşbaş qalırıq ki, elə bu səbəb xüsusi bir qonağıza sirayətimiz Bakı Dövlət Universitetinin televiziya və radio gəlmişsiniz. Və sizin kar və pozitiv xanımla başlamaq çox xoşdur. Çox sıcağın ortamı da mənim çox xoşuma gəldi. Mən sorum, layın çox xoş bir texnoloji. Aynur xanım, son zamanda olaraq belə bir sual yarandan bağlı biz 6-cı il taxta xəbərlər yox idi, amma bunu sevimli cəmp gətirib daha çox
deyə fake news, ingiliscə fake news, yəni sadə onun kampaniyası dövründə. Çünki sonradan müəyyən olmuşdu ki, həm Hillary Clinton, həm öz demək kampaniyalarında bütöv bir ordu saxta xəbər fabrikasından istifadə etmişlər və bunun mexanlardan hər hamını fake news-dən sualına cavab verməyəcəm. Məsələn, konferensiyada görmüşsün məşhurdan sualına cavab verməyəcəm. Çünki bu fake news-dur, çünki yeni xəbər deyil, düzgün xəbər deyil. Bu an biz sizinlə, biz həm də hədəf kütlə olaraq, auditoriya olaraq hədəf kimi qəbul olurlar və böyük maraqlar ola bilər. Siyasi maraqlar var, maraqlar var və biz bizə satılan o ideyalar üçün, müəyyən ideyalar üçün çox rahat bir ortamıq, auditoriyaq. Ona görə bəzi xəbərlərə də ehtiyac, xüsusi məşqlar var ki, sən bilirsən. Və fake xəbər əsas məqsədi, yəni ümumiyyətlə gəlin belə tamaşaçılarımızın üçün deyək, fake xəbər nədir? İçərisində gerçək olmayan xəbər, gerçəyə uyğun olmayan xəbərdir. Yəni jurnalistikanın əsas funksiyası nədir? Yəni bu xəbərçiliyi də yeri gəlmişdir jurnalistika fakültəsində pozitiv anlamlı bir sözə gətirəcək. Xəbərçilik, xəbərçilik peşədir, xəbər yaymaqdır. Yəni bizim funksiya xəbər yaymaqdır, biz verməlidir. Yəni nə üçün, harda, niyə, nə cür? Yəni bu suallara cavab vermək olmalıdır ki, demək burada nəsə düzgün deyil. Demək bu 5 suala cavab verirsə və özünün bir neçə qayda təsdiqlənirsə, öz təsdiqini tapırsa və sən inanırsan, yəni bu xəbəri eşidərkən görürsən ki, bəli, burada demək həmin o normal xəbərdir. Və bunun təbii ki, antidotu olaraq, əksi olaraq saxta xəbərlər yaranır. Saxta xəbərlərin qaynaqları, yenə deyirəm, məsələn, mən baxdım statistikaya, statistik.com saytından baxdım. 43% yəni yenə də insanları günahlandırır ki, mənbəyidir, qaynağıdır və onlar jurnalistik qaydalarını bilmirlər. Yoxlamamış xəbəri də qoya bilərlər istifadəçilər. Amma mən sizə deyim, kişilərdən qaynaqlanan xəbərlərin faizi çox aşağıdır. İnsanlar ajotajı yaymaq və daha çox da belə, falan kəsdən aldım və o biraz da rəngləyir xəbəri ki, onun faktın qeyri-adiliyi artsın, şişirdir faktları və yayır bu cür. Mən sizə deyim, məsələn, belə bir araşdırma var ki, Twitterdə araşdırıblar. Çox normal. 1000-1500 nəfər adam retlaşa bilər. Amma onun içərisində istiot deyim, xəbər atın bir an verin. Çox populyar olur. Yəni çox az, çox az bir faizini oxucuların, tamaşaçıların bizim xislətimizdə bir qədər var. Bağlı qapıdan, açar deşiyindən nəyəsə baxmaq. Yəni pis xəbərlər həmişə daha populyardır, nəinki yaxşı. Sosial şəbəkədə mənbədən gəlib yüzün. Deməli necə olur ki, bir məlumat desinformasiyaya çevrilir? Deməli bir jurnalist 50 nəfərdən çox tələbəyə master klas keçir və tələbələrini bir-bir düzür. Aha, izləmişəm. İzləmişsiniz onu. Bir-bir düzür və arxadan tələbəsinə belə bir hərəkət göstərir. Deyir, sən motosiklı xodlayırsan, xoda salırsan. Nə edirsən? Pedalını basırsan, açarı belə, yəni lal qadır. İşarələrdən. Və onu bir-bir tələbələr göstərirlər, o üç resti. Və nəhayət sona çatanda o sonuncu ilə birincini üzləşdirirlər. Birincidə nə idi? Həqiqətən o nə göstərirdi? İşə salır motosiklı. Sonuncu çatan xəbərsə oynayırdı. Yəni sonuncu çatana qədər adi motosikleti xodlayan o göstərilən jest rəqslə nəticələnmişdi. Və göstərir ki, bir xəbər dildən dilə düşə-düşə sonda nə qədər mahiyyətini itirir. Demək, jurnalistikanı tədris edən müəllimlərin çox populyar bir priyomudur. Buna xarab olmuş telefon deyirlər. Yəni ki, hansısa bir informasiyanı insanlar da, siz necə, faktın ötürülməyində hökmən insan faktı var. İnsan da insan kimyadır. İnsan bir periyodda, məsələn, eyni vaxtda vüsalə, demək, 3 dəqiqə əvvəlki vüsalə deyil. Dəyişir. Onun emosiyaları dəyişir, qavrayışı dəyişir və s. Ona görə xəbəri çatdırmaqda da sənin o insan, humanist, o bütün o toplum gəlir üzərində və sən xəbəri bir qədər təbii ki, təhrif edirsən. Ona görə fakt, jurnalistikanın əsas təməl nöqtəsi faktdır. Və nə üçün xəbər, saxta xəbərlər yaranır? Fakt var, rəy var, fabrikasiya var, spekulasiya var və uydurma var. Məsəl üçün, gəlin, bunu bir illüstrasiya eləyək. Mən səhər-səhər bizim tamaşaçıları yormaq istəmirəm, sadəcə belə sadə bir şeylərlə. Stolun üstündə, məsələn, qırmızı diktaban var. Fakt odur ki, bu qırmızı rəngdə hansısa bir tətbiq sənət nümunəsidir və stolun üzərindədir. Bu faktdır. Və biz dörd xanım oturub söhbət edirik, bu faktdır. Amma mənə elə gəlir ki, bu qırmızı diktaban çox da dəbli bir şey deyil. Kifayət qədər köhnə dəbə uyğun bir şeydir. Bu mənim şəxsi rəyimdir. Demək, bu artıq faktdan arınmış bir şeydir. Yaxud mən deyirəm ki, bu qırmızı diktabanı bura qoymaqla müəyyən bir
bu mesajdır. Mən elə gəlir, burada nəsə demək istəyirlər və s. eləyirlər və s. və artıq spekulyasiya eləyirəm. Xəbərlə mən spekulyasiya eləyirəm. Bunun üzərində bu nə üçün durmuşdur? Niyə bu buradadır və s. və s. Bu qırmızı rəngdədir. Niyə qırmızı rəngdədir? Aha, niyə qırmızı rəngdədir? Bəlkə bunun bir simvolu var, bəlkə bu nəsə bir şeydir. Bu artıq mən spekulyasiya eləyirəm faktla və deyirəm, aha, bu qırmızı diktaban Napoleonun nənəsinin qeydiyi diktabandır. Bu artıq mənim saf, tam uydurma bir faktım, təsəvvür edirsiniz. Baxın, sadəcə faktdan mən ona 4 variasiyadan getdim. Ona görə jurnalistikada jurnalistin fikri, rəyi, yanaşması önəmli deyil. Sən sadəcə faktı auditoriyaya ötürməlisən. Sən rəyini öz sosial akkauntunda bildirə bilərsən, öz hansı sənə blogunda bildirə bilərsən, amma bu an tamaşaçı üçün sənin rəyin önəmli deyil. Aynur xanım, İngiltərə jurnalistlərin 19% düşünür ki, fake news, yəni saxta xəbər media üçün heç bir problem yaratmır. 51% jurnalist düşünür ki, saxta xəbər publikanın ciddi nüfuzuna zərər gətirir. Məli. Siz necə düşünürsünüz? Saxta xəbər media publika münasibətlərinə bir xələl gətirirmi, inamı azaldırmı? Aha, gözəl xanımlar, mən elə gəlir ki, saxta xəbər bugünkü yenilik deyil, improvizasiya deyil. Bu saxta xəbər mass kommunikasiya yaranandan, nə bilim Gutenberg-in çap dəzgahı çap olunandan saxta xəbərlər var. Çünki kütlə var, hədəf auditoriya var, ona ötürülmək üçün müəyyən mesajlar var, məqsədlər var və təbii ki, burada saxta xəbər sirkulyasiyası hökmən olacaq. Amma medianın nüfuzuna nə dərəcədə xələl gətirir? Prinsipcə, baxın, siz professional jurnalistika ilə məşğul olan insanlarsınız və sizin özünüzün müəyyən xəbər qaynaqlarınız var. Siz heç, məsələn, heç vaxt BuzzFeed-dən heç nə oxumazsınız və yaxud, məsələn, adını çəkmək istəmirəm, çox ciddi bir orqandır. Siz oradan yəni ki, o xəbəri oxumazsınız. Sizin özünüzün, çünki siz xəbər istifadəçisi kimi xüsusi, jurnalistik zövqə maliksiniz. Və burada önə çıxan nədir? Burada çox vacib bir şey. Məsələn, Amerika və Avropa təhsil sistemində, ümumiyyətlə, dünya təhsil sistemində, sonuncu kollecin son illərində media literacy deyilən bir şey, bir fən keçirilir. Yəni, media savadlılıq deyilən bir fən keçirilir. Yəni, bu həm kompüterlə məşğul olan insanlar üçün, həm kimya üçün, hər bir insan üçün önəmli bir fəndir. Sənə verilən mətnlər, sənə yayımlanan vizual informasiya bir mənalı gerçək kimi qəbul olunmamalıdır. Sən onu təbii hansısa bir süzgəcdən keçirməlisən ki, bu an mənə nəyi demək istəyirlər? Atmışlar. Bəli, bəli, bəli. Və sən əgər onu əgər dəqiq bilirsənsə, sən mətni tək mətn olaraq oxumalısan, mətnin altını da oxumalısan, alt yapısını da görməlisən. Nə üçün bu mətn sənə bu an gətirilir və verilir. Və mən onun çox tərəfdarıyam. Mən istəyərdim ki, Azərbaycanda da belə bir fən salınsın. Media savadlılıq fərni salınsa, biz medianı necə şərh eləyə bilərik, medianı necə öyrənməliyik, onu necə oxumalıyıq. Çünki, yəni, mən dediyim, bax, viral videolar, mətnlər, kifayət qədər mən baxdım. Demək, statistika görə ən çox harda yayılsa, hansı ölkədə sizcə çox populyardır, 45%. Türkiyədə. Türkiyədə. Yəni, Türkiyə, özünüz bilirsiniz, necə media sistemi güclü inkişaf eləmiş bir ölkədir. Vizual mediyası çox yüksək səviyyədədir, amma viral xəbərlər, yəni bu fake xəbərlər bazarı alıb əlinə gedir. Biraz orada savadlıq dərəcəsi o dərəcədə yüksək deyil, yəni bizimkinlə müqayisədə çox yüksəkdir. Onlar serial qəhrəmanlarının yasına getmiş insanlardırlar. Yəni, qəhrəmanlar. Səma, mən belə çox kateqorik olmaram. Yox, ümumi yox, amma orada elə insanlar var ki, onlar o dərəcədə inanırlar və o həyatla yaşayan insanlar var. Ola bilər ki, o virallaşma da o səbəbdəndir. Ola bilər, yəni düşüncə var orada. Əslində, hə, saf düşüncə. Ola bilər, ola bilər. Mən razıyam sizdən. Amma digər tərəfdən də bu çox böyük dövriyyəsi olan bir sənayədir, industriyadır. Və o dövriyyə, o sənayədə nələrsə gəlir gətirməlidir. Baxın, fake newsların əsas məqsədləri nədir? Birincisi, propaganda. Təbliğat, bir mənalı təbliğat. Yəni ki, əgər kütlə varsa, kommunikasiya varsa, orada təbliğat momentləri hökmən olmamış deyil. Yəni, əgər təbliğatdırsa, təbii ki, təbliğat nə isə hansısa əyri bir güzgü formasında olur. Ayrı bir güzgü rolunda oynayır. Məsələn, baxın, çox məşhur bir misal gətirim. Vaxtilə George Bush İraqa, yəni ki, o intervensiya eləyəndə, hücum eləyəndə, bunu nəsə əsaslandırmaq lazımdır, düzdür. Çünki beynəlxalq təşkilatlar, beynəlxalq ictimaiyyəti sən göz ardına ala bilməzsən. Bu fakt var. Və o öz mətbuat kağıtı, adı bu saat yadında mətbuat kağıtına tapşırıq vermişdi ki, siz İraqda bizim bu
əməliyyatlarımıza haqq qazandıracaq. Biz nə isə elə zəmini yaratmalısınız, hökmən yaratmalısınız. Pauline Kael. Demək, nəyinədir? Mətbuat katibi çox kifayət qədər uzaq görən bir adam olduğu üçün öz çıxışlarının birində dedi ki, İraqda bioloji silah tapılıb. Bioloji silah istehsal olunur və təsəvvür edirsiniz insanlara bunu deyəsən, amerikanlara deyəsən bunu ki, üzr istəyirəm, amerikanlara bunu deyəsən ki, birdən-birə bioloji silah var və bioloji silah nədir? Bizim özünü müdafiə, bizi çox müdafiəsiz qoyan bir şeydir. Bunun qarşısını almaq mümkün deyil. Bu, yəni, adi silahdan çox fərqlidir. Bu, sənin həyatını hər an dəyişə bilər. Və təbii ki, əgər bioloji silah təhlükəsi varsa, sən öz prezidentinə deyirsən ki, bəli, sən bunu eləyə bilərsən, bunun qarşısını almalsan və s. Amma bu sonradan araşdırıldı. Yəni, bunun jurnalistika müntəxabatlarında kifayət qədər geniş yayılmış bir faktdır. Sonradan araşdırıldı ki, bu deyim heç nəyə əsaslanmamış. Sadəcə Britaniya kəşfiyyatından gəlib. Britaniya kəşfiyyatı isə bunu hansısa bir İraqlı tələbənin diplom işindən, tezisindən götürüb ki, İraqda ola bilər ki, belə bir şey olsun. Yəni, təsəvvür edirsiniz, fake xəbərin mənbəyini və onun gətirdiyi nəticələr, yəni çox faciə bir şeydir. Ona görə xəbərləri yayarkən, yayınlayarkən çox diqqətli olmaq lazımdır. Çünki bunun sonraki nəticələri, ümumiyyətlə, bu türklərdə də səhv eləmirəmsə, hətta bir qarışqanı da göz ardına almayacaqsan. Çox kiçik bir detalı da üzərindən keçmək olmaz. Bara çox diqqətlə yanaşmaq lazımdır. Əgər söz, müzakirə, kütləvi kommunikasiyasıdır və kütləvi kommunikasiyaya verilən ideyalardırsa, heç bunu qeyri-ciddiyə almamalısınız. Bu, həmişə çox ən xırda sözdə deyilən, ən qısa mesajda sonradan hansısa böyük bir dalga yarada bilər. Aynur xanım, biz dedik ki, Trumpdan başladı, amma bir az danışdıqca məlum oldu ki, eyni siyasiyyəti Bush da yeritmişdi. Bəli, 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 bəli. Onda bir az tarixə baş vuranda, mətbuatda yalan xəbərin tarixi çox qədimə gedib çıxır və biz belə çıxır ki, nahaq yerə sosial şəbəkəni çox ittiham edirik. Bəli, bəli, bu an, bilirsiniz, ümumiyyətlə, belə bir tendensiya var, sosial şəbəkəni çox günahlandırmaq. Əslində, sosial şəbəkə... Baş verir hər şeydir, yəni cümlə bilirsiniz, necə meydandır, insanların müzakirə elədiyi bir ortamdır və orada heç kimin məsuliyyəti yoxdur ki, sən hökmən düz danışmalısan, yalan danışmalısan. Mən məhz bu proqram üçün maraqlandım, müntəxabatlara baxdım ki, fake news ümumiyyətlə, haradan gəlir, bunun kökü haradan gəlir, sən demək, çox-çox-çox qədimə gedir. Məsələn, çox mənim xoşuma gələn bir misal oldu. Eramızdan əvvəl 1-ci əsrdə demək ki, Roma imperiyası, təsəvvür edirsiniz, Respublikaya. Senator idarə edir, demokratik bir ortam və s. Və orada iki çox məşhur bir-birinə qarşı sərkərdələr var idi. Oktavian və bizim çox sevdiyimiz filmlərdən çox bəlli olan Mark Antony. Bu insanlar, bu sərkərdələr təbii ki, hakimiyyət uğrunda, onların daim mübarizələri olurdu və nəticə nəyə gəldi, çıxdı. Mark Antony daha çox həm Kleopatra ilə münasibətlərinə görə, həm demək, Roma imperiyasına münasibətlərinə görə daha çox şərq provinsiyalarındaydı, uzaq idi, Romanın özündən uzaq idi. Oktavian bununla bağlı gördü ki, bu adamın popülarlığı, sərkərdə olan popülarlığı artır və neynədir? Senata və senatorlara demək, kopyaladı və belə bir sənəd çıxartdı. Mark Antonianın səndirmə vəsiyyəti varmış və bu vəsiyyətdə nələr deyilib? Mark Antonio səndirmə hansısa bir mazələyədə basdırılmaq istəyirmiş, imperator olmaq istəyirmiş, çar olmaq istəyirmiş. O zamanda, məsələn, monarkiya imperator sözü Roma imperiyasında söyüşə bağlı bir şey idi. Yəni, insanlar bunu qəbul eləmirlər. O qədər daxilən azad insanlar idi. Və yetdi ki, bu sənəd yetdi ki, Mark Antonianın bütün nüfuzu, ona olan sevgi zero. Sıfıra indi, yox oldu və indi artıq tarix demir ki, bu vəsiyyət olub-olmayıb, bu sənəd olub-olmayıb. Amma fake news kimi, yəni biz sübut da eləyə bilmək ki, gerçəkdənmi bu adam bunu vəsiyyət edib. Hər halda Mark Antonio sərkərdə də çox ağlı bir insandır. Ola bilər ki, Oktavianın bu çox gözəl bir PR addımıydı, qara PR və bu işlədi və təsəvvür edirsiniz, o dövrdən bu dövrə hələ də biz bilmirik ki, bu doğrudan olub-olmayıb. Amma fake newsun birinci misalı kimi biz bunu göstərə bilərik. Bəs, bax, tarixə baş vurduq. Çox maraqlıdır ki, hansı dönəm daha aktivdir? Yəni, əslində, dediyiniz qədim dönəmlərdə bir balaca bunun kütləvi şəkildə yayılmağı müəyyən elçilər, çaparlar, hər hansı bir xəbərləri çatdırırlar uzun bir müddətdə. Bəli. Amma müasir zamanədə informasiya çox tez bir zamanda yayıla bilir. Amma indiki insan, əvvəlki insan əcdadına baxanda daha ağıllıdır.
Maraqlıdır ki, hansı dönəmdə saxta xəbərlər daha geniş füsat ala bilir, daha çox inandırıcı, daha geniş zərbələr vura bilir? Mən sizə deyim, mən bunun haqda fikirləşdim. Ümumiyyətlə, belə bir deyim var ki, bulanlıq suda balıq tutmaq çox rahatdır, düzdür. Tarixin bulanlıq periodlarında fake xəbərlər çox önəmli olur. Bulanlıq periodlarda nələrdir? Hansı iqtisadi depressiyalar, hansı müharibələr, bu periodlarda, keçid dövrləri, bu periodlarda kifayət qədər fake newslar çiçəklənməyə başlayır. Çünki artıq orada məqsədlər müxtəlif olur, fərqli olur. Müharibə dövrü, məsələn, çox güclü bir dönəmdir İkinci Dünya Müharibəsi dövründə. İki böyük gücün qarşı-qarşıya gəldiyi dövrdür, məsələn, qəhvəyi. Faşistlər və qırmızı kommunistlər. Çox böyük demək bir çəkişmə, bir çarpışma idi və burada təbii ki, bəli, burada insan qüvvəsindən, yəni bu insanları ət çəkən maşına çevirməkdən, yəni bütün bunları hamısını bir yerə qoyub, insan qüvvəsinə əlavə də çox böyük bir aqreqat maşın işə düşmüşdü, təbliğat maşını, bu xəbərlər düşmüşdü hamısı işə və burada təbii ki, fake xəbərlər özünü tapmaya bilməzdi. Və burada özdə tək kommunistlər və faşistlər deyildi, amma üçüncü qüvvələr də var idi, Amerikanın özü də var idi ki, onlar məharətlə bundan istifadə edirdilər. Məsələn, mənim bir neçə türk tələbəm, Türkiyədə təhsil alan tələbələrim var, onlara tezislər mövzusu verirlər ki, məsələn, Rus propagandası, yəni onlar millətlə adlandırırlar, Sovet propagandası. Çünki faşist propagandası kifayət qədər öyrənilib. Avropada bunun, amma Rus propagandası deşifrə olunmayan bir şeydir, həddən artıq güclü bir şeydir. Yəni, indi siz yəqin ki, izləyirsiniz bu an, məsələn, mən əslində çox fanatı deyiləm Rus televiziyalarının, amma sırf prosesləri izləmək üçün mənə maraqlıdır. Yəni, siz görürsünüz ki, elə məsələn, Salavyovun verilişi, bir neçə verilişlərdir ki, insanlar sadəcə oturaraq sırf propaganda ilə, yəni bu jurnalistika deyil, əzizlərim, bu jurnalistika deyil, bunu eləmək olmaz, amma nəticə onu göstərir ki, onlar istədiklərinə nail olurlar. Bu da biraz maraqlı bir faktdır ki, istədiklərinə nail olurlar. Çünki onların təbliğat marşını kifayət qədər güclüdür. İnsanlar meyillidirlər propaganda olmağa sanki. Bəli, belə bir kütlə var ki, onu yönləndirir. Elə bir kütlə var ki, onun bəli, məlumatı kifayət qədər azdır və ona nələrsə hansısa bu direction deyilər, istiqamətlər göstərilməlidir. Ona görə mənə elə gəlir ki, bunun ən qəşəng antidotu, ən gözəl bundan müdafiə olunmaq üçün Yəni, mən həmişə gəlib çıxıram mənim sevimli zərdabimə marifçilik, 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 yalnız öyrənmək, oxumaq, dünya siyasi proseslərindən xəbərdar olmaq. Məsələn, belə bir fenomen də var. Məsələn, ona deyilə post-trust deyirlər. Həqiqətdən sonra gerçəkdə, fake newsla bərabər deyilər, gerçəkdən sonra nə deməkdir? İnsanlar, yəni biz insan olaraq hamımızın müəyyən ön yarğılarımız var, müəyyən stereotiplərimiz var. Biz stereotiplərlə düşünürük, nə bilim. Yəni, heç kimin xətrinə dəyməyən bir stereotip deyək. Məsələn, qadınlar pis sürücülərdir. Adətən deyirlər, düzdür, biz həmişə özümüzü müdafiə eləməyə çalışırıq. Qadınlar pis sürücülərdir. Sənin bu stereotipin varsa, sən artıq bütün xəbərləri bu bucaqdan tapmağa çalışırsan. Sən qəza görürsən və sən yəqin ki, onu qadın eləyib 100%. Sən nə bilim, qırmızı işıqda keçən görürsən, aha, bunu qal. Yaxud hansısa trassayından hansısa adekvat olmayan bir sürüş tərzi görürsən, sürmək tərzi görürsən, yəqin ki, bu qadındır. Amma baxın, sənin bu ön yarğın, bəli, sənin bu ön yarğın olmasa, sənin bu stereotipin olmasa, sən daha obyektiv olmağa cəhd eləyəcəksən. Ona görə bu stereotiplərə meyillik də biraz çətindir. Demək ki, eşitdiyimiz hər xəbərə skeptik yanaşacaq. Bir neçə mənbədən araşdıracaq. Bəs fake xəbərlərin arxasında hansı məqsədlər dayanır müasir dövrümüzə gəlsək? Və fake xəbərlərin yayılmasında daha çox kimlər maraqlı olurlar? Baxın, mən məsələn bir araşdırmaya baxdım ki, fake xəbərlərin qaynaqları nələrdir? Harası 10 tip fake xəbərlər dedilər, propaganda biz danışdıq, amma clickbait deyilən bir şey var. Sadəcə, məsələn, deyirsən ki, Keanu Reeves İçəri şəhər metrosunda uşaqlara pul payladı, məsələn. Birdən sən, aha, tıxladın, Keanu Reeves maraqlıdır, çox maraqlı bir media obrazdır, aktor olaraq çox maraqlıdır. Yəni, bilirsiniz, onun həmişə belə kədərli sifəti var, həmişə xeyriyə ilə məşğul olan bir insandır, çox gözəl rolları var. Yəni ki, indi mənim çox dəyərləndiyim bir aktor. Və birdən bilirsiniz, İçəri şəhər metrosunda pul payladı. Mən anında tıxlayacağım ona, anında tıxlayacağım, amma içərisində görürəm ki, Keanu Reeves-dən əsər əlaməti yoxdur, bəlkə özünü adlandıran Keanu kimdirsə, nədirsə, nədirsə. Yəni, sadəcə klik, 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 sən tıxlamağı artırmaq üçün bunlardan istifadə edirsən. Yəni, tıxlamaq nədir? Sənin saytın demək
tələb olunandı, sənin saytına reklam gəlməlidir və s. Yəni bu səbəblərdən biri budur. Yaxud sadəcə reklam, sadəcə reklam. Yəni bu artıq əgər sən reklamdırsa bu, yazırsan ki, bu mətn reklama xidmət edir. Onda normaldır, hər şey hüquqi baxımdan hər şey çox normaldır. Əgər yox, reklam deyilsə, sən gizli bunu reklam edirsənsə, artıq yenə də bu fake news kimi sayılır. Daha sonra satira ilə bağlı, bəzən olur ki, hansısa satirik nələrisə vermək üçün. Bu da biraz insanların yumor hissini yoxlamağa yönəlmiş bir şeydir. Bəzən olur ki, bu yumor hissini də başa düşmürlər, bunu normal bir deyirlər, bunu təmiz qəlpə kimi qəbul edirlər. Понимаете, чистую монету. Normal deyirlər, əslində satirada, əslində burada ola bilsin ki, hansısa bir alt ezop dili var. Amma bunu normal xəbər kimi qəbul edirlər. Sadəcə səhv ola bilər. Yəni insanlar, yəni bayaq dedim biz insanıq hamımız və insan faktoru olmamış deyil jurnalistlərdə. Ola bilər ki, sadəcə səhv eləyə bilərsən. Məsələn, mən yormuram sizi və tamaşaçılarına elə gəlir ki, məsələn, bu yaxınlarda mən bir sosial şəbəkədə bir xəbər gördüm. Xəbər sosial hansısa şəxsi akkauntdan bölünmüşdü. Bax, birinci səhv. Şəxsi akkauntın xəbəri bölüşürsən və saytın xəbəri bölüşülmüşdü. Vizual informasiya idi. Hansısa bir xanım qəzaya düşmüşdü. Yaşlı xanım idi və xanım yerdə uzanmışdı, başından da qan gəlirdi və s. Bu şəkili qoymuşdu. Anında mən reaksiya verdim. Yəni, yeri gəlmişkən heç vaxt laqeyd olmuyor, reaksiya verin həmişə. Anında reaksiya verdim. Yazdım ki, əziz jurnalist, siz bilirsiniz, müəyyən etik qaydalar var. Bu insanı belə göstərmək olmaz. Heç olmasa blur eləməliydiniz ki, bu qan səhnələri olmamalıdır. Bəlkə də ki, özü istəmir görsənir. Adam böyük bir tirada yazdı. Mən 152 ildə işləyirəm belə, helə və s. və s. və s. Aha, bravo, yaxşıdır, 152 il işləyirsən, amma sən etik bir şey bilmirsən. Bu niyə etik deyil? Sualı mənə verdi. Yəni, o sualı vermək artıq ki, bu insanın daxilində artıq nəsə bir düzələməyə doğru nəsə bir şey var. Dedim, bəli, niyə etik deyil? Çünki ən azından sənin bir ölçün olmalıdır. O insan sənin yaxın adamın olardısa, sən istəyərdinmi həmin formada onun şəkli orada verilsin? Yəni, sən sırf adi bir şeydə, adi bir şey yoxluysa ki, bu adam mənə yaxındır və onun şəkli sosial şəbəkədə bu formada gedir. Düşündü, bu da məni sevindirdi, adam düşündü və şəkli qaldırdı. Yəni, çox sevindim ona ki, əslində, baxın, sadə, jurnalist bunu bilmirsə, jurnalist bunu bilmirsə, sən adi sosial istifadəçidən tələb edirsənsə, biraz mənə düşündürür bu. Ona görə güclü etik kriteriyalar olmalıdır. Ümumiyyətlə, etika hər bir peşənin əsasında professionalizm paralel etika gedir. Hökmən etik kriteriyalar olmalıdır. Əgər etik kriteriyaların varsa, sən məsələn mətnlə təkbətək qalırsan da, sənə deyirlər ki, məsələn, bugün WhatsApp-da yeni funksiya yaranıb və s. Oxuyursan, düz filtr olub artıq, sənin redaktorların bunu sənə gətirib verib. Amma sənə bir dənə ki, WhatsApp məsələn dünən hansısa bir yeniliyi elədi, bu günə bunu çatdırarmı, neyini? Belə bir şübhə varmı mən? Ən azı sən device-ın var, sən götürürsən, inandığın bir neçə saytdan yoxlayırsan, doğrudanmı bu var? O demək deyil ki, sən redaktorun içində şübhə edirsən. O deməkdir ki, sən öz işində daha profesional yanaşırsan. Ona görə jurnalistikada, yenə deyirəm, profesionalizm və etika Etibar edirsən, amma yenə yoxlayırsan, hırslandırır misal var. Bunu jurnalist yoxlayır deyək ki, amma gələk oxucunun, tamaşaçının vəziyyətinə. Nəticədə bugün çağdaş mətbuat IP arxasınca çox qaçır, sosial şəbəkə istifadəçisi like və izlənmə arxasınca çox qaçır və o qədər sürətlə qaçır ki, dayanıb düşünmə vaxtı olmur deyək ki, məntiqinə varmadan bəzən sürətlə qaçır və o yolda özünün də özü üçün yaratdığı problemlərə, yol verdiyi səhvlərə heç ciddiyə almır. Kənardan daha yaxşı görür. Nəinki o adamın özünün fərqinə varmır. Və nəticədə biz doğru xəbərlə yalan informasiyanı bir-birinə qarışdırmış oluruq. Deyək ki, redaktor bir yoxlayır, bir neçə mənbədən dəqiqləşdirir. Amma oxucu sadəcə qurbandır ki, bu xəbərlər onun həm şəxsi həyatında, həm işində çox ciddi problemlər yaradır. Oxucu necə ayırd eləsin? Okey, qurban olmaq pozisiyası. Birincisi, çalışın qurban olmayın heç vaxt, çünki həmişə sizin seçiminiz var. Ona görə sizə verilən o çoxlu, çirkli, yoxlanılmamış o seldən seçmək imkanınız var. Həmişə bunu seçə bilərsiniz. Oxucunun özünün markerləri olmalıdır, xüsusi mavi. Yəni, mən bayaq dedim ki, demək, media savadlıqla bağlı bütün xüsusi kurslar keçirilir. Sadəcə xəbəri əlinə alırsan, yaxud xəbər sənin lentinə gəlir və baxırsan, bir neçə marker sadə şeylərlə yoxlayırsan ki, birinci müəllifə baxırsan. Müəllif, adətən müəllif çox şey deyir.
Belə olur ki, yəni baxırsan, bu sarı pressanın çox bariz nümunəsidir və bunun yazdığı təbii ki, sarı pressa ilə bağlı olacaq. Yaxşı, müəllif sizə şübhə doğurmadı. İkinci qaynaqlara baxırsınız. Adətən fake yazılarda qaynaqlar demək olar ki, olmur. Qaynaq yoxdur. Yaxud deyirlər, hansısa dairələrə yaxın bir qaynağın verdiyi məlumata görə. Yəni, bu fraza işlənilə bilər çox ciddi məsələlərdə ki, sən öz qaynağını açıqlamaq istəmirsən. O qaynaq kifayət qədər konfidensial informasiya verib və bu informasiyanı əgər açıqlasan, o informasiyanın qaynağını açıqlasan, sənin qaynağın təhlükə altında olacaq. Yəni, bu da çox, məsələn, nadir hallardır, deyilər. Məsələn, Watergate, yəqin ki, sizin yadınıza gəlir. Bax, bu prosesdə indiyə qədər o qaynağın adı hələ məlum deyil kimdir. Buna deyirdilər, dərin boğaz, deep throat deyirdilər həmin adam. İndiyə qədər, demək ki, xüsusi kəşfiyyat orqanları bu insanın adını açıqlamayıb, görün, yəni qaynağı olan saygı. Yəni, amma orada nə proseslər gedirdi? Dünyəvi proseslər gedirdi və burada sən öz qaynağını açıqlamamaq hüququn var. Amma bu hansısa bir məhəlli bir şeydirsə, sadə bir xəbərdirsə və sənin orada qaynağın deyir ki, plan dairələrə yaxın qaynaq, demək, siz şübhələnməlisiniz. Çünki bu qaynaq aydın və dəqiq olmalıdır. Əgər qaynaq gerçəyi deyirsə, əgər qaynaq manipulyasiya ilə məşğul deyilsə, bu qaynaq orada olmalıdır. Yoxdursa, demək, aha, ikinci sizin şübhələnməyə səbəbiniz yaranır. Linklər, adətən yazıda linklər olur. Siz hökmən domenə baxmalısınız. Hansı, adətən fake newsların domeni boşdur, yoxdur. Görürsünüz ki, hardan gəlir bu informasiya və necə olur. Və sonda, baxın, bizim həyatımızda, hamımızın həyatında, bilməm, sizdə yəqin ki də var, bir mentor olur, bizi bir yönəldən insan olur, bizdən daha savadlı, daha fərqli düşünən adam. Siz ona soruşurun. Ki, məsələn, siz IT ilə bağlı nəsə oxuyursunuzsa və fikrinə hörmət edəniz bir insana deyirsiniz ki, IT ilə bağlı mən bu informasiyanı oxudum, nə dərəcədə səhih ola bilər? Adam sənə aydın deyəcək ki, burada hansı faktlar gerçəkdir, hansı faktlar yalandır. Nəticədə oxucu belə dəqiqləşdirməli olur. Bəli, bəli, bəli. Oxucu, yenə deyirəm, sizin önünüzə fast food da gətirə bilərlər, çox yaxşı, sağlıqlı bir qida da gətirə bilərlər və son anda seçim sizindir. Amma oxucu rahatca sadəcə informasiyanı almaq istəyirdi. Fast food istifadəçi olmayın. Çalışın ki, fast food istifadəçisi olmayasınız. Anir xanım, siz dediniz media savadlılığı fənni ilə bağlı. Bu günlərdə Rusiya mətbuatında TASS agentliyinin baş direktorunun birinci müavini Qusman belə bir açıqlama ilə manşetlərə gəlmişdi ki, artıq universitetlərdə jurnalistika üzrə təhsil alan şəxslərə fake jurnalistika ilə mübarizə metodları tədris edilməlidir. Biz nəzərə alanda ki, tarixə baxanda siyasətçilərdən qaynaqlanıb bu. Amma çağdaş günümüzə baxanda elə bu jurnalistlərin özündən qaynaqlanır. Əgər özünə jurnalist deyən şəxs saxta xəbərin yaranmasına və yayılmasına maraqlıdırsa, təhsil çarədir mi? Yaxşı sualdır, çox yaxşı sualdır. Mənə elə gəlir ki, təhsil, adekvat təhsil, adekvat jurnalist təhsili sənə deyəcək ki, sənin peşə fəaliyyətinin müəyyən sədləri var. Sənin müəyyən qırmızı xətlərin var ki, sən onları heç vaxt həyatında keçə bilməzsən, düzdür? Double check etmədən, iki dəfə yoxlamadan sən informasiyanı heç vaxt bunu kütləvi istifadəyə verə bilməzsən. Əgər sən o double check-i aparmırsansa, iki dəfə yoxlamırsansa, artıq sənin problemindir. Nə dərəcədə sən informasiyaya titiz yanaşırsan, nə qədər? Ümumiyyətlə, hər bir profesional fəaliyyətdə pinti olmaq olmaz. Bu da səliqə, yüksək, aşırı dərəcədə səliqəli olmalı. Səliqəli nədir? Sən mənbələri yoxlamaqda çox titizsən. Bu sənin üçün çox önəmlidir. Hə, həddən artıq, çünki sənə bu önəmlidir. Mətnin özünün strukturlaşdırmasında çox səliqəli olmalısın. Yəni, profesional pintilik ona gətirir, çıxarır ki, siz həm oxucularınızı alladırsınız, həm öz fəaliyyətinizi düzgün qurmursunuz və sonda bilirsiniz necə olur? Sizin nüfuzunuz jurnalist kimi sizə inam kifayət qədər zəifləyir. Bax, bu fake newsdan, fake xəbərlərdən daha çox kimlər zərər görə bilirlər? Və zərərin nə ola bilər cəmiyyət üçün ümumiyyətlə? Ayrı-ayrı fərdlər üçün nə zərər ola bilər fake newsun? Ay, çox, bəzən, bilirsiniz necə, yaydan çıxmış ox qədər çox idarə olunmaz ola bilər və çox ziyanlı bir şey ola bilər fake xəbərlər. Çünki, məsələn, baxın, bir neçə ilə öncə, yəqin ki, siz hamınızda bundan qarşılaşmasınız, bizdə gənc analar sual qarşısında qalmışdı ki, uşaqlarımızı peyvənd eləyək yayıq. Bəli. Yəni ki, peyvənd çoxuları deyir ki, ajiyyataj yaratdı bu peyvənd
ola bilsin ki, hansısa insanda yatıb qalmış xəstəlikləri oyada bilər, insana əlillik gətirə bilər və s. və s. və s. Və inandırım sizi, bunun əsasında heç bir elmi araşdırma yox idi, heç bir sübut olunmuş bir fakt yox idi. Deyirlər, haradasa bir insan peyvənd olunandan sonra kiçik bir uşaq həyatını itirib, məsələn. Amma biz yoxlamırıq, yox, kimdir, gerçəkdən olubmu, olmayıbmı. Amma bir period ola bilər ki, sən öz övladını bu peyvəndləri eləmirsən, onu böyük bir infeksiya ordusu qarşısında tamam yalın qoyursan. Onun orqanizmi özünü müdafiə eləyə bilmir. Nə bilim, ola bilsin, hansısa çoxdan itib geçmiş bir xəstəlik yenidən gəlib bu insanda bizə çıxa bilər. Ona görə bəzən sağlamlığımızla bağlı, bəzən mental sağlamlığımızla bağlı çox ciddi fəsadlara gətirib çıxara bilər. Ona görə də yenə deyirəm, bunun əsas, buna qarşı əsas silah marif, mariflənmək, əsas silah savadlı olmaq, əsas silah sənə verilən hər bir informasiyanı öz süzgəcindən bir mənalı keçirmək, bəli, bir neçə mənbədən hökmən yoxlamalısan. Çünki yəni, yenə deyirəm, bu an, baxın, siyasətdən də daha çox biznes bu an dəhşətli dərəcədə aktuallıq demək kəsb eləyib və biznesin məqsədi nədir? Əsasən daha çox gəlir əldə etməkdir, düzdür? Daha çox gəlir əldə etmək üçün də sən daha çox auditoriyaya çatmalısan və burada artıq bəzən olur ki, hər bir üsullar normaldır, alqışlanır, yalan, doğru, amma auditoriya gedib çatmalıdır. Auditoriyanın xəbəri daha tez tanıyıb, tanımamaqla bağlı danışdıq və o auditoriya bu xəbəri tanıyanda ki, bu mənbə mənə səhv informasiya verir. Demək ki, onun münasibəti bir mənalı olacaq. Bəli. Çox kliklənən, amma etibarsız mənbə olacaq. Bəs maraqlıdır ki, auditoriya yox. Bu işin içində olan jurnalistlərin özünün bu işə müdaxiləsi nə qədərdir? Tutaq ki, jurnalist yoldaşlarımız arasında bilirik ki, səhv dezinformasiya yayıb sadəcə klik dalından gedənlər var. Bu bir qınaq var mı? Peşə qınağı var mı? Peşəkarlar? Nə qədər müdaxilə edə bilərik? Yəni, profesional ortamda, bəli, biz belə insanların dəyərini çox... Yəni, profesional ortam çox spesifik ortamdır və hər hənin öz yeri var orada. Bəli, biz bilirik ki, bu insan sadəcə yalancıdır. Sadəcə yalan informasiyadır. Yalan xəbərçidir. Bəli, yalan xəbərçidir və o sizi öz saytına müsahibəyə dəvət edir, ya nələrsə məsləhət almaq istəyirsiniz, amma siz o insanı ignor edirsiniz, görmür, çünki onun profesionaldır və o hansısa bir periyoddan sonra o aradan gedir. Yəni, bu sahədə, bu alanda yalan informasiyayla, hansısa ikinci maraqlarla qalmaq, uzun müddət qalmaq və öz hörmətini saxlamaq qeyri-mümkün. Necə mübarizə apara bilərik? Misal üçün, bildik ki, belə bir xəbər var. Biz özümüz onun əksini sübut edən faktları toplayıb, kontur heç kimə toxunmadan, heç bir ad çəkmədən xəbər yayımlaya bilərikmi? Yəni, bizim ən böyük, bu situasiyada ən böyük bizim xidmətimiz nə ola bilər? Gerçək informasiyanı yaymaq, gerçək faydalı informasiyanı yaymaq. Baxın, biz bu an burada 40 dəqiqə söhbət edirik, danışırıq, eləyirik və faydalı olmaq. Yəni, burada əsas əmsal nədir? Biz insanlara faydalı olmalıyıq. Bizi dinləyənlər bundan sonra ola bilsin ki, həyatlarını çox kiçik bir hissəsini dəyişsinlər. Ola bilsin ki, bundan sonra məsələn... Filtrləsinlər. Ola bilsin. Yəni, faydalı olmaq çox önəmlidir insanlara. Müxtəlif mənbələrə müraciət eləsinlər. Yəni, bir qədər yenə deyirəm də, bu tənqidi təfəkkür çox önəmlidir. Məsələn, baxın da, indi bu xanım proqramıdır. Meghan Markle çox həddən artıq fikir doğurur, hamıya maraqlıdır. Çünki çox iki cavan xanımdır, dünyanın gözü önündədir, selebritilərdilər və bunların arasında münasibətlər haqqında kifayət qədər çoxlu. Yəni, monarx ailəsi özü bezib. Artıq, yəni, fake xəbərlərdən beziblər. Nə bilim, Meghan Markle o biri xanıma nə dedi, ona nə dedi. Bu onu geyinmədi, beyləmədi və indi gəlin xanımlar bir qədər məntiqi olmağa çalışaq və fikirləşək. Meghan Markle belə bir ailədə, ailə qurmuş insandır. Necə düşünürsünüz, o öz münasibətlərini jurnalistlərlə, heç jurnalistlərlə deyil, çox yaxın adamlarından əlavə, kimlərlə müzakirə eləyəcək, eləməyəcək. Onun real münasibəti, məsələn, onun ana kraliçaya münasibət, dəqiq münasibətini siz necə bilərsiniz? Yalnız onun beynindədir bu münasibət, düzdür. Amma biz otururuq, hansı ehtimallar qururuq, o nə baxdı, bu biraz fərqli deyindi. Yəni, bəli, bəli, bəli. Bunlar hamısı çox kiçik mətbəx söhbətləridir və sizə önəmli deyilsə, siz o mətbəx söhbətlərində klik eləməyəcək, sizə önəmli deyil. Çünki Meghan Markle öz həyatını yaşayır, monarx ailəsində, bəli. Amma
Bir meydan markalı həyatı zəhərdir bu an, çünki ən çox müzakirə olunan insanlardandır. Fake news-dan demək ki, insanlar özləri də əziyyət çəkə bilər. Amma şayələr buraxsalar mı, çox belə aktiv formada olsa, məncə onların ailə münasibətlərinə belə ciddi zərər ola bilər. Bu insanlar daha çox nəyə vurğulamaq istəyirlər? Vurğulamaq istəyirlər, biz xeyriyyəçiliklə məşğuluq, biz Afrika ölkələrinə gedirik, biz insanlara kömək eləyirik və s. Yenə dedim, baxın, doğru, gerçək, pozitiv xəbərlər çox az insanın marağı. Yəni, bu insan təbiətidir. Negativ xəbərlər daha popülər olur. Çünki o qapı arxasından baxılıb, çünki o hansısa, bilmirəm, onun içərisində bilmirəm, bir energetika var ki, onlar üçün çox maraqlıdır. Ona görə bu baxımdan... Yəni, hamı düşünür ki, Şəhzadənin xoşbəxt həyatında mənim kimi hansısa bir bədbəxt nüanslar var. O da mənim kimi, o xoşbəxt deyil. O zaman gəlinən nəticə budur ki, rahatlıqla və biraz da utanaraq deyirəm ki, əgər biz yalan xəbərə aldanmışıqsa, günah bizdədir, hə? Analiz. Mən belə çox güclü iddia eləmək istəməzdim, amma gerçəkdən, yəni... İlk oxuduğumuza inanmayacaq. Aldadılmaq istəyən adam aldadılır. Yəni, yenə deyirəm, ilk oxuduğumuza inanmayacaqsınız. Çünki, baxın, bizdə belə bulvar tabloidlərini xatırladan saytlarda da dəhşətli dərəcədə çoxdur. Məsələn, sən orqanizmində, məsələn, qələvi balansını saxlamaq üçün hər gün soda içməlisən. İçmək istəyirsən, iç nə ya, Allah xatirinə, amma... Ziyan ola bilər, sən öz orqanizminə artıq ədalətsizlik etmiş olursan. Yaxud oxşar xəbərlər də həddən artıq, hətta onlar, bilirsin necə, çox onlar biraz israrlı olurlar, hökmən klik eləməlisən, hətta yox klikini də eləyirsənsə, həmin sayta gedirsən, sən hökmən ora getməlisən, səni ora ünvanlandırırlar. Yəni, baxın, bu dərəcədə israrlılıqda bir şübhələnmə momentləri olmalıdır ki, nəsə burada düz deyil. Burada deyilən informasiya deyəsən, saxtadır. Aynurxan, çox təşəkkür edirik. Baxmayaraq ki, biz də bu işin içindəyik, təhsilini almışıq, amma yenə sizdən öyrəndiklərimiz nüanslar oldu, yeni məlumatlar oldu ki, əslində bizim də gözümüzdən qaçırdığımız, hətta jurnalist kimi nəyən nüanslar olurdu ki, biz də seçim qarşısında qalanda bəzən o insan faktorundan irəli gələrək meyillənirik daha çox wow, təəccüb doğuracaq xəbərlərə və bəzən də çox vaxt araşdırmamağa. Yəni, bunda sizi günahlandırmaq olmaz ki, siz daha çox auditoriyaya toplamağa çalışırsınız, amma sizin auditoriyan çox spesifikdir, siz çox işıqlı bir auditoriyaya yönəlmişsiniz, xanımlardır, qadınlardır və progres qadınlardan başlayır, mən bunu həmişə deyirəm, progres qadınlardan başlayır və insanlar, qadınlar nə qədər progresivdirlərsə, cəmiyyət bir o qədər progresivdir və ona görə də sizin missiyanız sadəcə bravo, çox gözəl bir missiya həyata keçirirsiniz. Təşəkkür edirik. Çox xoş idi sizinlə söhbət. Minnətdarıq həm söhbət olduğunuz üçün və biz sosial şəbəkənin çox aktiv istifadə etdiyimiz bir dönəmdə çalışmalıyıq ki, sadəcə sosial şəbəkədə bizimlə paylaşılan bütün informasiyalar, elə WhatsApp-ın üzərindən də paylaşılan bütün informasiyaları analiz qabiliyyətimizlə yoxlayaq, araşdıraq. Məhz bu barədə danışdıq bugünkü qonağımız Aynur xanım Kərimovaydı. Bakı Dövlət Universitetinin televiziya və radio jurnalistikası kafedrasının dosenti, filologiya elmləri namizədi Aynur xanım. Təşəkkür edirik. Qısa bir aradan sonra təkrar geri dönəcəyik. Kitabanlasız, çox maraqlı bir müsahibəmizdən sonra artıq keçmək istəyirik. Sosial media yenə də sosial. Dostlar nə yazır? Dostlarımız nə yazır? Müsalə Mirzəyeva. Gecikmiş ədalət və məhəbbət heç kimə lazım deyil. Çünki heç bir faydası yoxdur. Gecikmiş ədalət. Gecikmiş ədalətdir. Gecikmiş. Məncə, hər şey öz zamanında gəlir amma. Amma istənilən halda məncə geciksə də gəlməlidir ədalət. Ziyanın yarısından geri dönmək. Ən azı bir dönəm ötüb keçəcək, insanlar biləcəklər ki, ədalət yerini tutur, ədalət bu imiş, həqiqət bu imiş. Amma gecikmiş ədalət ədalətdirmi? Bax, o da məsələ. Gecikməsin o ədalət. Ceyhun Mirzəliyev yazır, bir qadının mənə neçə yaş verərsən sualına cavab verə bilmək, bombanın qırmızı və ya mavi kabelini kəsmək qədər risklidir. O zaman sual verməyin. Nə vacibdir siz qadının yaşını soruşasınız ki, sonra da başınızı... Bomba yaşında sanırım. Bəcələrə seçimi qarşısında qalasınız. Heç sual deyil qadının yaşını soruşur. Yox, qadın özü soruşur ki, mənə neçə yaş verərsən,
O da ehtiyat nəzərə edir. Al ki, fikri paylaşan kişi dostlarımızdan da. Demək, orada nə baş verib? İkinci sualdan yazın. Əvvəlcə xanımdan yaş soruşublar. Xanım da deyib, sən neçə verərsən? Bəli. Və üçüncü, o bombanın partlama mərhələsi. Xanıma belə sual vermir. Xanım göründüyü yaşdadır. İbrahim Nəbioğlu yazır ki, heç kim yalana sürəkli inanacaq, yalana sürəkli inandıracaq qədər zəki deyil. Heç kim bu yalana sonsuza dək inanacaq qədər də səfeh deyil. Necə də mövzumuzla səsləşir. Bizim mövzu ilə üst-üstə düşür. Aha. Zamiq Abdullayev. Metrodakı o üzü kədərli, gözləri biraz nəmli, göz qapaqları qızarmış, şişmiş qız ağlamışdı. Çox ağlamışdı. Təhər tövründən bildim ki, onu belə ağladan hansısa doğmasının vəfatı deyil, bir sevginin ölümüdür. Qəfil tərk edişdir, gözlənilməz ayrılıqdır. Acıdım, çox acıdım və qızım, sən hələ nə sevgilər, nə ayrılıqlar görəcəksən, üzülmə demək düşüncələri ilə vaqondan ayrıldım. Bax, xoşuna gəlməyəm. Bunları arxasınca bunu deyib qız. Bu təskinlik deyil axı. Daha da qorxun. Bu da qorxuludur. Sən sevgi görəcəksən, ayrılıq görəcəksən. Demə sevgi görəcəksən. Nə yaxşı olacaq hər şey. Hələ sən bundan sonra həyatın qabaqdadır. Hələ nə ayrılıqlar var. Gözə cəzə verin, ağlasın. O gözyaşları insanı böyüdür və ikinci dəfə səhv eləməyəcək. Sadəcə nə edirik? Ağlayarkən bir ovcumuzda mütləq göz ətrafı kremimizi saxlayırıq ki, göz ətrafında qırışlar yaranmasın. Yaşadıqlarımız üzümüzdə qırışa çevrilməsin. Pozitiv ürək-dirək, təskinlik verək. Əsla negativi yox, onsuz da həyat negativi gətirəcək. Orxan Kərimov qeyd edir ki, şəhərdə gəzdiyi yerdə, küçənin ortasında qəflətən yerindən 2 metr yuxarı hoppandı və eyni anda da 360 dərəcə fırlandı. Kim etsə salto edilmiş. Çünki o saçlarını yavaş rejimlə kameraya çəkib, axşama Instagrama paylaşacaqdı. Instagramda bəzi xanımlar bu xəbər saytlarından daha aktiv, daha operativ, daha məhsuldar çalışırlar. Onlar hər günə bir material istehsal edirlər. Çox maraqlıdır ki, bəzən biz dəfələrlə bu xəbərləri oxuyuruq ki, bu situasiyalarda xoşa gəlməz nüanslar olur. Yəni, insanlar qəzaya düşə bilirlər, hər hansı bir zədər görə bilirlər. Çox ehtiyatlı olun. Yəni, elə ola bilər ki, növbəti Instagram postunuz sizin yıxılmağınızla bağlı olsun, deyin ki, saytınızla bağlı olsun. Fərid Nağıyev isə yazır ki, hərdən adam şəhərdən çıxıb doğma rayonuna getmək istəyir. Sonra yadına düşür ki, doğma rayonunda səni aşağıdakı suallar gözləyir. Nə vaxt evlənirsən? Biz toy görmək istəyirik. Uşaq-uşaq şeylərin başını buraxmaq lazımdır. Sən artıq yekə kişisən. Vaxt keçirək qadan alm sənin. Sonra o qədər peşman olasan ki, gec evləndim deyə. Bəs biz həyata niyə gəlmişik? Özümüzdən sonra biz bir həyat buraxmaq üçün nə qədər səbəblər var? Heç bəyəndiyin qız yoxdur. Puldan, paradan da narahat olmayıq. Güya indiki dövrdə kim acından ölür ki? Allah hər ailənin ruhisini verir. İndi sənə çatmır, belə şeylər gülürsən. Daha deməyəcəm, özün bilərsən. Demirəm ki, elə bu dəqiqə evlən. Bir danış elə gör, tuturmu, alınırmı? Heç evlənmə. Səninki elə ona buna lağ eləmək olsun və s. Bu qohum əqrabaların bu suallarından sonra fikrimi dəyişib kofi içməyə gedirəm. İnsanı heç yerindən, yurdundan, məskərindən didərgin sal. Bizdə müəyyən yaşdan sonra gənclərə həqiqətən bir mənəvi baskı olur ailə qurmaqla bağlı. Dəfələrlə demişəm bu nüansla bağlı ki, cəmiyyətin baskısı insanın ailə qurmağa və boşanmağa ilə bağlı o qədər çox olur ki, yəni bəli, cəmiyyətin müəyyən mənada insanlara təsiri olmalıdır. Heç kəs mən özüm bilərəm, nə istəyirəm, eləyərəm düşüncəsi ilə hərəkət etməli deyil. Ətrafdakıları da düşünməlidir. Amma bəzən insanlar ailə qurmağa ona görə məcbur olurlar ki, kənardakılar baskı eləyir, o suallardan canları qutarsın deyə, qınaqlardan və bəzən də boşanmırlar ki, cəmiyyətdən məcbur. Sual da, sual da. Amma əladır. Mən fikirləşirəm ki, davam eləsinlər. Bu çox yaxşı və çox yüksək təsir gücü olan metoddur. Amma burada nə edirik? Burada sualların məcrasını dəyişirik. Evlənməyə yox, insanın fərdi inkişafına, ixtisas seçimlərinə
seçiminə, təhsilinə bu qədər təsir eləyəndə, o insan artıq elə bir fərd kimi formalaşacaq ki, siz heç onun ailə qurmasından narahat olmayın. Özü lazım bildiyi vaxtı, lazım bildiyi qədər də uğurlu ailə quracaqdır. Amma insanın inkişafına yönəlik belə təsir eləyə bilsək, çox, yəni cümlələr qalsın, sadəcə ora bil ki, biraz da kəskin ifadələr əlavə eləyək. Eşitməmişəm ki, misal üçün. Hə, onlar o vaxtda heç eşitmirik biz. Yoxmursa. Amma universitetlə bağlı çaşdırırlar. Bəzən universitetlə bağlı çox deyirlər, bir də ailə qurmaqla bağlı deyirlər. Elə bilirlər ki, bu həyatın etapıdır da. Məktəbi qurtardınsa, universitetə daxil olmalısan, ailə qurmalısan, işləməlisən, uşaq dünyaya gətirməlisən. Amma o universitetə girməlisən, hökmü uşaqlarda pis təsir edir. Bu universiteti bitirib qurtarandan sonra, ay bala, niyə işləmirsən? Niyə məsələn bu iş yerindən daha yüksək vəzifəyə keçmirsən? Sualın qarşısı edici, qınayıcı yox. Biraz insanları motivasiya edici sözlərdən, cümlələrdən istifadə etsək, elə suallar versək yaxşı olar. Çünki bu sualların hamısında nə var? İttiham edici, qorxur. Ay, amma bu sualların cavabında mən nə cavab verəcəm? Suallar. Nə cavab versəm, bir əks argument oradan da yenə gələcək, ondan da bir sual doğacaq. Yaxşısı budur ki, heç getməyim. Yaxşısı budur ki, biz qısa ara verək. Çünki bu mövzu heç bitib tükənən deyil, bir gün ətraflı danışarıq bu barədə. Diktabanlasız, davam edəcəyik. Diktabanlasız studiyamızda hər üçümüzün çox sevdiyimiz bir qonaq var. O qonağımız ki, bu günlərdə öz doğum gününü qeyd edəcək. Biz istəyirdik ki, bir neçə gün qabağa düşək, onu təbrik eləyək, hamıdan əvvəl təbrik eləyək. Və ümumiyyətlə, doğum gününə necə hazırlaşır, ötən illər onun üçün nə deməkdir, gələn illərdə nələr gözləyir və bütün bunlar barədə danışaq. Qonağımız kimdir? Qarabağ qazisi. Azərbaycanın judo üzrə yeganə 2 qat paralimpiya çempionu, 5 dəfə Avropa çempionu, əməkdar idman ustası Şöhrət ordeni, tərəqqi medalı, Heydər Əliyev fondunun təsis etdiyi beynəlxalq Qızıl Çınar mükafatı laureatı və ilk dəfə keçirilən Bakı 2015 Avropa oyunlarının qalibi İlham Zəkiyev. İlham müəllim, siz studiyamıza salamlamaq çox xoşdur. Xoş gəlmişsiniz. Sağ olun, mən də sizi salamlayıram və ekran qarşısında oturan bütün tamaşaçılarımızı salamlayıram və sabahları həmişə xeyir açınız. Çox sağ olun. Pozitiv, aparıcılarına pozitiv. Çox sağ olun. İlham müəllim, söhbəti ilə ondan başlayaq ki, bir neçə gündən sonra doğum gününüzdür. Bu hislər sizin üçün nə deməkdir ümumiyyətlə? Təqvimin dəyişməsidir, rəqəmin dəyişməsidir, yoxsa insan nələr hiss edir? Yox, belə, yəni, artıq o yaşda deyil ki, biz təntənəli surətdə səbirsizliklə... Amma özünüzü hesabat verirsiniz hər halda. Təbii ki, hesabat biz hər gün veririk, yəni, o olan... Səsli hesabat versəz bizim studiyada, biz də onu eşitsək. Səsli hesabat... Səsli hesabat birinci orada düzəliş verir, 5 dəfə, ondan sonra 2 dəfə də udmuşam, artıq 7 dəfə Avropa çempionuyam. Aha. Sonra maraqlı hesabat... Nə edirsiniz, nə barədə hesabat verim? Məsəl üçün, bizim üçün də çox əziz məqam idi, sizin üçün də unudulmaz məqam idi. Deyək ki, Baku 2015-də sizin məşəli. Doğrudan çox bu Bakı ilk Avropa oyunları 2015-ci ildə Bakıda keçirilən ilk Avropa oyunları çox möhtəbər bir yarış idi. Bu da Azərbaycan idman ölkəsi kimi bütün dünyada tanıdığına görə bu yarışı bizə həvalə elədilər, həmçinin bizim idmançıların yaxın dostu olan cənab prezidentimiz İlham Əliyevin apardığı siyasəti, yürütdüyü siyasətin nəticəsidir ki, bu Avropa oyunları Bakıya verildi. Və Avropa oyunları da doğrudan da ilk dəfə keçirilməyinə baxmayaraq çox yüksək səviyyədə keçdi. Bütün yarışda iştirak edən idmançılar, məşqçilər, yəni idman mütəxəssisləri hamı bunu, yəni, yüksək qiymətləndirilir təşkilatı məsələlərə, yarışın səviyyəsin. Və bu yarışı yəni, paralimpiya planında yox idi. Paralimpiya cilosunda sırf mənə görə ora salındı. Bir dənə mənim çəkim güləşirdi və tolerantlıq olsun deyə yəni də qız çəkdini saldılar, 57 kilo. Bu yarışlarda mənə 2 dənə misiya havalı olmuşdu. İlk misiya oydu ki, 3 ay qabaq, Avropa oyunlarından qabaq mənə Beqoka çağırdılar və orada Azad müəllim Rəhimov, cənab nazirimiz mənə dedi ki, dünən
çox namizədlərdən Mehriban xanım və cənab prezident səni seçdilər. Məşəli stadionda sən alovlandırasan. Mən demək olar ki, bu mənim üçün bir şok bir xəbər idi. Mən onun məsuliyyətini dərk edirdim. Mən heç soruşmadılar, onu bacararsan, bacarmayasın. Təbii ki, biz də məsuliyyətlə başladıq o açılış mərasiminə hazırlaşmağa və tapşırdılar ki, heç kəs bilməməlidir bunu. Hətta bizdə komitədə, Paralimpiya komitəsində heç kəs bilmirdi. Yəni, bu gizli idi. 2015-ci il Yunan 12-ci il mənə biləm ki, böyük bir sürpriz oldu. Orada mənim məşəlinə stadiona çıxmağım. Bizim üçün də çox sürpriz oldu və həm də o qədər xoş oldu ki, təkcə bir idmançının yox, bir Qarabağ qazisinin bu məşəli əlində daşıması. Torna bu bir dünyaya bir mesaj idi. Yəni, gözəl mesaj idi. Gözəl mesaj idi ki, orada çox suallar oldu ki, İlham harada yaralanıb, orada elan da elədilər ki, bu Azərbaycan torpaqlarının müdafiəsi uğrunda görməsini itirib. Yəni, Azərbaycan əskəri yaralanıb, amma o hələ də ayaqdadır, hələ də vuruşur, hələ də döyüş meydanındadır. Elə bu məqamdan davam eləyərdi istəyərdim. Siz hərbi xidməti icra edərkən yaralandınız. Deyək ki, 5 gün çox ağır formada reanimasiyada keçirdiniz və komada idi. Bəli, çox ciddi suallar var idi ki, nələr baş verəcək. Ayağa qalxmanız bir güc idi. Hələ bir bundan sonra da böyük idmana qayıdışınız böyük bir əzmin göstəricisi idi. Bu bizim hamımız üçün həyatda bir dərs ola biləcək bir addımdı. İçinizdə öz-özünüzə hər hansı tərəddüdünüz, sualınız var idimi? Bəlkə ixtisas dəyişim, bəlkə başqa sahədən, başqa yoldan davam edim. Var idimi belə suallarınız? Yəni, 18 yaşım vardı. 99-cu ilə 19 yaşım tamam olmamışdı bu hadisə başıma gələndə. Yəni, 5 gün koma vəziyyətində qaldım. Həkimlər hətta yaxınlara, qohumlara, valideynlərimə dedilər ki, hazırlığınızı görün, öləcək, sağ qalmayacaq. İdmançıdır, ürəyi sağlamdır, ona elə ürəyə döyünür. Yəni, 5 gün sonra anamın səsinə qohmadan ayrıldım. Allah bütün anaların kömək olsun. Amin. Allah. Yəni, anamı görə bilmədim. Yəni, bu yaralanma nəticəsində görmə qabiliyyətimi tamam itirdim. Və evimizə 1-ci qrup Qarabağ müharibəsi 50 kimi döndüm. Çətin idi o ilk günlər bu vəziyyətə alışma. Lakin dostlarım, ailəm, mənim yaxınlarım yanımda oldu və şükür olsun Allahın böyüklüyünə bu gün bu dərəcəyə, bu səviyyəyə çatmışıq. İdmana qayıtdınız. Yəni İdmana qayıdış da çox belə təsadüf edilməzdim. Yəni, qismətdir də belə oldu ki, yəni o vaxt İdman Nazirliyində bir şöbə müdürü gözəl insan var idi, Tağı müəllim. Mən İdman Naziri, o vaxt ki, İdman Nazirimiz Əbülfəz Qarayeva müraciət elədim ki, önə bir idmançı kimi malicəmlə bağlı, o da məruzə elədi. Olimpiya Komitəsinin o vaxt da prezidenti idi, bizim dostumuz İlham Əliyev cənabı. Cənab prezidentimiz məni yolladılar Moskva şəhərində böyük bir klinika var idi, orada göz mərkəzi, orada məni yoxladılar. Lakin həkimlər dedilər ki, bugünkü gün tibbdə səni görməyə qaytarmaq hələ ki mümkün deyil. Vətənə döndükdə o naziriyyə gedəndə mən orada Tağı müəllimlə söhbət edəndə dedim ki, bu Paralimpiya hərəkatı eşitmişəm. Paralimpiya oyunlarında gözdən əlillər üçün hər hansı bir idman növü varmı? Hələ yanında o zəngirədi Milli Paralimpiya Komitəsinə. Orada maraqlandı ki, bu gözdən əlillər üçün nə var orada? Orada bildirdilər ki, cüdo idman növü var. Mənim qədər də bəlkə o sevindi. Və elə telefonda dedi ki, indi sizin yanımıza bir cavan oğlanı göndərəcəm. Gələcəyin dünya Avropa Olimpiya çempionu. Biz mənə dedi ki, eləm, get sabahdan məşqlərə başla. Sənin alnıma yazılıb, sən dünya Avropa Olimpiya çempionasın. O, yəqin ki, o istəyi, o yəni, əzmi görmüşdü məndə. Və şükürlə olsun Allahın böyüklüyünə. 2002-ci il noyabrın 1-dən mən yenidən idmana qayıtdım. Lakin bu dəfə Paralimpiya hərəkatində. Və şükürlə olsun Allahın böyüklüyünə bu idmana qayıdışı mənim həyatımda yeni bir səhifə açdı və özümüzü təsdiq elədik. Bəlkə bir çoxları bu hadisədən sonra, bir çoxları üçün bu hadisədən sonra böyük idmana qayıtmaq əlçatmaz bir arzu, xəyal, xülya olaraq qala bilərdi. Amma siz bunu açdınız. Çox maraqlıdır İlham. Sizə bu çətin dönəmi açmaqda, ümumiyyətlə, necə bacardınız bu çətin dönəmi açmaqda? Kimlər sizə kömək etdilər və kömək edərkən hansı sözləri deyirdilər sizə? Necə motivasiya edirdilər? Bax, birini özünüz dediniz, dedi ki, gələcəyin Avropa çempionu. Daha
başqa hansı sözlərdən istifadə edirdilər? Yəni bu sözlərin hamı ehtiyacı ola bilər. Hər kəs, bəli, biz də maraqlıyıq, bölüşün, paylaşın. Hansı sözlərlə sizə dəstək olurdular? Dəstək olurdu, Allah cəmi keçənə rəhmət eləsin, mənim böyük qardaşım Telmanində dünyadan köçüb, Allah cəmi keçənə rəhmət eləsin. Ürəyindən, yəni infarktla getdi həyatdan. 2012-ci ildə o da 2-ci qrup Qarabağ 50 idi, o da döyüşlərdə ayağını itirmişdi. İlk yaralandığım günümdən o yanımda idi. Təbii ki, o yolu keçmiş bir insan kimi o yəni bilirdi mənə nə demək lazımdır, necə mənə dəstəkləmək lazımdır. Yəni, həyat davam edir də. Yəni, o da yadıma gəlmir. Çox maraqlıdır, qəlbiniz çox kövrəkdir, çox mərhəmətli bir insansınız. Sizinlə dəfələrlə həm söhbət olanda buna şahid olmuşam. Amma necə olur ki, qəlbi kövrək, mərhəmətli, ürəyi yumşaq insan bu cür möhkəm zərbələr vura bilir. Yəni, idmançıya gücdən başqa nə lazımdır qalib olmağa? Əzmkarlıq lazımdır, vətəni sevmək lazımdır. Hər bir qələbənin arxasında bu iş kimi yanaşıram. Mən öz idman mənim üçün bir həyat tərzi, bir işimdir. Və mənim vətənə qulluğum, mən dəfələrlə bunu qeyd eləmişəm, hərbidə yarımça qalsa da mən bugün vətənə qulluğu idman arenasında tatamda davam edirəm və hər dəfə fəxr edirəm Azərbaycanın himni səslənəndə bayrağı qalxanda mənim qələbəmin şərəfinə, mən öz işimdən fəxr edirəm. Yəni, mərhəmətli birisiniz. Qarşınızdakını zərbə indirərkən, yəqin ki, bir döyüşçü kimi, artıq bir əskər kimi düşünürsünüz. Tatamidə mən rəqib kimi baxıram, yəni kimliyindən asılı olmaq rəqib kimidir. Yəni tatamidən qırağda təbii ki, dostdur, münasibət, hətta qalib gələndən sonra mən onun əlin qaldırıram, onun bir könül alıram, bir xoş söz deyirəm, onun öz dilində, yəni ona bir xoş söz də deyirəm ki, bir könül alaq, nəyə lazımdır, qalib qırmaq yaxşı deyil. Amma idmandır, təbii ki, tatamidən rəqibdir. Tatamidən qırağda çalışır, bu dostlar da. Tatamin öz qanunları var, qaydaları var, həyatın öz qayda qanunları var. Tatamidə mən İlham Zəkiyev, mən Azərbaycanı təmsil edirəm. Amma qırağda mən İlham Zəkiyev kimi onlarla dost ola bilərəm. Sizin ailənizdə qardaşlarınız da idmanla məşğul olub. Bəli, mənim 3 yaş böyük qardaşım. Hardan idi belə ailəlikcə sizin idmanı olan marağınız? Onların da peşəkar bir nailiyyətləri varmı? Respublika daxili qardaşın fikrətindən nəticələri var idi, lakin o vaxtı 90-cı illərdə idman bu səviyyədə deyil idi, yəni ölkədəki o mövcud vəziyyət, idmanın inkişafı, yəni hələ günün tələbi idi, yəni o oğlanlar hamısı idmana gedməli idi, yəni o vaxtı idmana biz yazılanda biz ancaq özümüzü müdafiə etsin, yəni bunun üçün yazılan, amma bugünkü gün idmanda, yəni idmana yazılan, idmanda nəticə vermək, bir kariyera kimi kariyera qurmaq, hər bir valideyn arzusudur onun övladı, dünya, Avropa, olimpiya çempionu olsun. Bugün idmançılara idmana olan diqqət qayğı dünyanın heç bir ölkəsində yoxdur. Bizdəki kimi elə bir rayonumuz yoxdur ki, artıq 50-yə yaxın bizim olimpiya komplekslərimiz var. Hər bir rayonda var və valideynlər bu fürsətdən istifadə eləsinlər. Sağlam bədəndə sağlam ruh olar. Övladlarını yazdırsanlar idmana, idmançının dostu da idmançılar. Ən azı pis vərdişlərdən uzaq olacaqlar. Uşaqlarınız necə idmanla məşğul olur mu? Olursa hansı növlə məşğul olurlar? Onlardan gözləntiləriniz nədir? Necə dəyərləndirirsiniz? Allahın balasını saxlasın. Böyük oğlum ilkin o judo idman növlə məşğul olur. Artıq Respublika daxili müəyyən uğurları da olur. Neçə yaşı var? 13 olacaq inşallah. Aha. Sonra Aynurdur, 11 yaşı olacaq. O yay tətillərində gedirlər, yəni üzvçülüyə aparıram onları. Balcası da Həmzədə hələ xırdadır, hələ idmana tezdir. İddialıdırlar mı çempion olmaq uğrunda deyək ki? Niyə də yox. İllər keçir, insanın bəzən müəyyən nüanslarla bağlı fikirləri dəyişir, özünün yeni həqiqətləri, ona öyrədilmiş həqiqətlər dəyişir, onlar özləri yeni həqiqət tapırlar. Uşaqlıqdan bugünə dəyişməyən hansı təsəvvürünüz və yaxud da hansı həqiqətiniz var? İllər keçib, amma uşaqlıqdakı kimidir. Heç dəyişmir o təsəvvürünüz və yaxud da nəyinsə haqqında fikriniz? Çox fəlsəfi bir sualdır. Yəni, valideynlərə diqqət, hörmət, vətənə
xidmət, vətənə sevgi, yəni bunlar dəyişilməzdir. Uşaqlıqdan da bizə bunu öyrədə bilər. Biz də uşaqlarımıza Azərbaycana layiqli vətəndaş olmağa çalışırıq, öyrədək. İndi biraz idmanda düzdür, biraz çətindir dərslərlə. Əsas savadlı gənclər lazımdır bizə. Ona görə dərslərə güc veriblər, ki, övladlarımız yəni dərslərə daha çox güc vermişik. İdman kariyeranızda 37 saniyə çəkən bir döyüşə qələbə qalib olmuşsunuz. Afina 2004-cü il yarım final. Bəli, 37 saniyə qalib olmuşsunuz. Ümumiyyətlə, qələbə necə bir hissdir, necə bir duyğudur? Onu bizə izah edə bilərsiniz. İdmançılar deyirlər ki, bir-iki dəfə o qələbə hissini, zövqünü yaşadıqdan sonra bir alışqanlıq yaradır insan. Yenə istəyir qələbə. Yəni, o hissi bizə anlada bilərsiniz. Yox, alışqanlıq kimi olsa o ikinci dəfə o qələbə olmur. Olmaz. Nə yaşayırsınız hər dəfə qələbədən sonra? Maraqlıdır. Təbii ki, çəkdiyimiz zəhmətin, əziyyətin yerdə qalmamaq, o qələbəni bizə verən Allah sonsuz həmd olsun. Şükranlıq hissi yaşayırıq birinci. Təbii ki, 37 saniyə Afina 2004-cü ildə yarım final görüşü idi. İspanyalı idmançı idi, Fermín Campos Ariza. Onu, o dünya çempionu, Almanyalı idmançını uddu. O vaxt mən dünya üçüncüsü kimi idim. O, öz aləmində yəqin fikirləşdi ki, indi dünya çempionumuşam, İlham da üçüncü yerə çıxmışdı, bunu lap rahat udacaq. Təkəbbürlük onu elə bu vəziyyətə saldı da 37 saniyə ərzində, onu yola saldıqda tam da məğlub kimi. Yəni, birinci şükranlıq hissi, sonra sevinç hissi yəqin yaşadırsınız, qələbə hissi. Sevinç hissidir, yarım final döyüşüdür, yəni finala çıxma artıq bu nəqdir medal deməkdir. Yəni, bildiyinizə görə finalda udan idmançı qızıl medal qazan, amma uzan. Gümüş. Heç vaxt uduzmaq haqqında fikirləşməmişik, çalışmışıq, həmişə qalib gələk. Cənab Prezidenti bizə hər dəfə yarışlara yola salanda demir, gedin qızıl medal qazanın, gümüş medal qazanın. Hər dəfə bizə deyir ki, gedin layiqincə Azərbaycanı təmsil edin. Yəni, heç vaxt demir ki, sizdə medal, yəni qızıl medal qazanın, gümüş medal. Layiqincə təmsil edin, biz də çalışırıq. Nə dərəcədə alınır indi onu. Dediniz ki, rəqibinizi təkəbbürü məğlub etdi biraz da. İdmançını məğlub edəcək ayrı hansı duyğular var ki, onu özünə yaxın buraxmamalıdır? Rəqibi saymamaz. Rəqibi gərək özündən də ciddi almalıdır. Mən hər dəfə dəfələrlə udduğum rəqiblə çıxsam da, mən hər dəfə oyunla çıxanda, əgər o tatamiya çıxıbsa, deməli, bu nəsə hazır idi mənə qarşı ki, bu onu elə tam ciddi oyunla güləşir. Yəni, rəqibi biraz özündən zəif salın, onda qələbə gedəcək səndən. Olmayacaq qələbə. Bayaq dediniz ki, mən tatami üzərində Azərbaycan təmsilçisiyəm, tatamidən kənarda sadəcə İlhamam. Siz, yenə də Azərbaycan xaricdə, yenə də Azərbaycan təmsilçisi. Amma yəni, deyək ki, həyətdə, məhlədə, dostlarla falan belə bir, deyək ki, küsə bilərsiniz, əsəbləşə bilərsiniz. Amma burada siz o idmançılardansınız, o çempionlardansınız ki, hər bir halda rəqibə əlinizi uzadırsınız və onun çox layiqlı rəqib olduğunu deyirsiniz. Bəli, könlün alır. Amma bunu bütün çempionlar eləmir də. Bunu çox az adam eləyir. Bu idmanda etiketdir mi, xarakterdən mi irəli gəlir? Onu bilmək istəyir. İdmanda deyir, sadəcə insan öz o xasiyyətindən gəldi. Yəni, bu kiməsə məcbur eləmək yox. Hətta onu hamı vurğulayır. Olur ki, hakim, yəni xəbərdarlıq verəndə mən hakimə də bir təzim eləyirəm ki, çox sağ ol, ola belə bir etik normalar. Yəni, bunu məndən başqa heç kim eləmir. Bu da bir hakimin simpatiyasını qazanmaqdır. Orada bu müəyyən şeylər var ki, sabah bərabər görüş olanda təbii ki, sənə üstünlük verəcək elə hakimlərə də bir, o da insandır, ona da bir yəni, dost kimi yanaşmaq lazımdır. Və eyni zamanda da həmin insanın bir daxili mədəniyyətini də orada nümayiş edəndirmiş olur. Bəli, orada... Çox gözəl şey. Necədə Azərbaycanlı? Azərbaycanlı, bəli, orada demirlər, İlham belə elədir. Azərbaycanlı idmançı belə elədi. Və bizi o cür tanıyırlar. Buna görə biz sizə təşəkkür edirik. Bəs qalib olmaq üçün oyundan öncə etdiyiniz hər hansısa bir adətiniz, ritualınız, nəsə varmı ki, həmişə onu edirsiniz və o cür çıxırsınız yarışa? Yox, elə bir qeyri-adi ritual, yəni belə bir şey yoxdur. Sadəcə Allahın adı ilə çıxırıq, ayət ülküsünə oxuyur, çıxırıq tatamiya. Bismillahlə başla və nəticədən aslı olmayaraq əlhəmdən yəni, görüşü qutarırıq. Yəni, udduğunuzu qələbən verən də Allahdır, məğlubiyyətlə verən Allahdır. Hər bir halda Allaha şükür edirik. Çünki idmançı udar da, udzar da, məğlub edilməz idmançı yoxdur. Qalib tək bir Allahdır.
İlham əlim, biz zəfərləri görürük tamaşaçı olaraq. Bəzən ürəyimiz dözməyəndə xanımlar çox az baxırdı, deyək ki, döyüş oyunlarına. Ürəklər dözmür, biz həmişə gəlib sonuncu məqama baxırıq, hakimin qiymətləndirməsinə, mükafatların verilməsinə. Yəni, gördüyümüz bu qədərdir. Bir də bu işin pərdə arxası var, tatamidən kənardakı işlər, sizin həyatınız, deyək ki, problemlər falan. Necədir ümumiyyətlə, Paralimpiya sayəsində o bizim bilmədiyimiz idmançının qarşılaşdığı problemlər nədən ibarətdir? Paralimpiyacıları bizi, yəni idmançıları cənab prezident yola salanda olimpiyalarına deyir, siz artıq qalibsiniz. Yəni paralimpiyacılar bildiyinizə görə, yəni fiziki məhdudiyyəti olan idmançıların yarışları da orada, yəni ilk əvvəl o idmançı özünə qalib gəlməlidir, o cəmiyyətə çıxmalıdır. Sonra o beynəlxalq arenada onun qələbəsi o daha da möhtəşəm olur. Ona görə psixoloji durumları, yəni bu paralimpiyacıların çox yüksək səviyyədə olmalıdır. Onlar özlərinə qalib gəlsinlər, bu hazırlıq mərhələsində düz deyirsiniz, yəni xanım bayaq qeyd elədi, 37 saniyə qələbə, mən 5 saniyədə qələbəm ol. Yəni, amma o 5 saniyə, 37 saniyə qalib gəlmək üçün o illərlə çəkdiyimiz zəhmət, əziyyət onları, yəni tamaşaçılar görmürlər, o zədələrdir. Yəni sonuncu dünya çempionatına bir 4 ay bundan qabaq Portuqaliyada dünya çempionatı mən birinci meydanla vətənə döndüm. Hətta orada mən təzqim çox yüksəkdə, həkim deyirdi, lazımdır, bəlkə güləşməsən. Buna baxmayaraq güləşdik. Risk aldı. Şükür Allahın məsələ və nəticədə göz qabanda. Maraqlı da o 5-37 saniyəlik zəfərə imza atmaq üçün siz gün ərzində nə qədər məşq edirsiniz? Gün ərzində indi təlim məşqləri olur ki, gündə 3 dəfə səhər olur, yəni yüngül, yəni məşqimi saat 11-dən 1-ə, bir də axşam saat 5-dən 7-yə. İndi yarışa biraz az qalmış, o təbii ki, o nadruzqalar azalır. Yəni stabil məşqlərimiz davam edir və səhər, axşam. Dediniz ki, yarışdan əvvəl xüsusi bir ritualım yoxdur, yalnız dua edirəm. Maraqlıdır, başqa sizin üçün kim dua edir? Ailənizdən bəlkə ola bilər, dostlarınız dua edirlər. Ümumiyyətlə, mən istəyən hər bir kəs, hər kəs dua edir. Bəs ailə üzvləriniz izləməyə gəlirmi sizin yarışlarınızı? Gəlirsə, bu sizə daha çox güc və məsuliyyət verir, yoxsa ki, həyəcanınız artırır? Həyəcan daha çox artır, daha təbii çox ki. Bəli, həyəcan artır. İndi anam da Allah bütün anaların canı səhətini biraz səhətində problem edin, olmaz həyəcanlanmaq. Onu da çalışırım, bu axırıncı yarışda da canlayan, yəni ki, baxmasın. Yəni, dedim ki, o verməyəcəklər efirdə, onu gizlətdim. Sonra nəticə olanda deyir ki, belə, sonra nəticə olandan sonra rahat baxa bilərdi. Çünki canlı yayımda baxanda o biraz həyəcanlı olur, biraz olmaz. Nəticə olmayanda dediniz, məğlub olduğunuz yarışlardan hansı təəssüratla ayrılırsınız? Yəni o məğlub olarkən də qalib ruhunu. Çünki dediniz ki, paralimpiyacısı bir dəfə özü özünə qalib gəlmiş artıq da, adam da artıq. Yəni o qalib ruhunu saxlamaq üçün sizə nə kömək eləyir? 2016-cı ildə Rio Paralimpiya oyunlarında mən səhətimdə də ciddi problemlər oldu. Hətta yarış günü mənim təzyiqim 75-in 45-ə düşmüşdü. Həkim dedi, ilham qətiyyən olmaz. Dedim, yox, mən güləşməliyəm. Birinci görüşüm oldu Özbəkistanlı idmançıyla. Yəni, biraz orada hakimlərin yəni haqsızlığı ilə üzləşdi. Yəni, qalib gəldi mənə. Ondan sonra Amerikanlı və İngiltərə idmançını məğlub eləyərək. Üçüncü yer üçün döyüşüm oldu. Kubalı idmançı ilə onu dəfələrlə məğlub eləmişdim. Bu dəfə yəni səhətim imkan vermədi ona qalib gəlib. 5-ci oldum bu Rio Paralimpiya oyunlarında. Yəni Azərbaycan tarixində belə bir şey olmamışdı. Mənə Rio-da olanda cənab prezident mənim üçün fəxri diplom, yəni mənə təltif elədi fəxri diplomla. Bu doğrudan da sevinc verici bir, yəni qürur verici bir anlar idi ki, yenə də məni qalib kimi, yəni mənə hamı yəni məğlub kimi qarşılamadı, yəni qalib kimi qarşıladılar vətəndə də. Cənab prezident bunu xüsusilə vurguladı. Və bu da hər dəfə bizi bu mükafatlandıranda, hər dəfə bizi bu stimul verir bizə yeni qələbələrə. Bu cür diqqət, bu cür qayğı.
İşimiz gərəyi biz sizinlə, həm sizin işinizin ehtiyacından çoxlu insanlarla ünsiyyətdəsiniz, çoxlu müsahibələr verirsiniz, yeni insanlar tanıyırsınız. Haradasa 2-3 il bundan əvvəl mən sizinlə radioda görüşmüşdüm və dəfələrlə radioya gələrkən mən sizin bizim radio işçilərinin hamısını əzbər tanıdığını, səsindən belə bildiyiniz ki, kim kimdir, neçə yaşı var, bu qədər diqqətli olduğunuzu sezmişdim və həssas biri olduğunuzu sezmişdim. Maraqlıdır ki, siz insanları pis niyyətini necə hiss edə bilirsiniz və tez duyuq düşə bilirsiniz? Yəni, ümumiyyətlə, şəhər qüvvəni dərhal tanıyırsınız mı? Yoxsa siz onlarla təcrübədən sonra, yəni hər hansı bir pis hadisə baş verəndən sonra anlayırsınız? Yoxsa əvvəlcədən duyuq enerjisini hiss edirsiniz o insanın? Bəli, yəni ki, insanın yəni enerjisindən kifayət edir, ondan bir 5 dəqiqə ünsiyyətdə olmaqdan sonra ondan kifayət edir onu tanımaq o. Necə insandır, indi onu hər kəs başa düşən axır illərin təcrübəsi və nə deyim, siz gördüyünüzü mən hiss edirəm, amma mən hiss elədim, siz görə bilmirsiniz. Çox güclü düşünürəm. Yəni, eşitmişdir ki, yəni insan yəni görməsi onu hissiyatı artır, onu öz üzərimdə o ifadə olunmaz bir şeydir. Hətta mən güləşəndə çoxsa deyir ki, abi necə güləşdən nədir? Necə güləşirəm də mən vizual təsəvvür edirəm rəqibimi, qarşımdakı rəqibimi. Hətta dəfələrlə də olub ki, bu dost tanışa deyir, yox o biraz görür. Hal-hazırda yəni bu canlı yanına canlı yanına istifadə edir. Yəni ki, görməz sıfır, işığa heç bir hissiyyat yoxdur, tam qaranlıqdır. Bəzi gün nətər yanaq, özü düşdü, getdi. Deyəm ki, getdiyim yerdə nə var ki, eləcə rəqibin də enerjisini hiss edirsiniz də yəqin ki. Bəli, rəqibin də enerjisini, yəni rəqibdən artıq o yəni kommunikator deyirlər, yəni götürəndə, yəni tutma kimonosundan tutanda artıq hiss edirəm rəqibin də yəni gücün də onun hətta olur ki, ilk dəfə mənlə güləşəndə rəqib artıq məni yaxşı tanır, mən tanımasam o məni yaxşı tanır və mən onundan o yəni o qorxunu hiss edirəm. Çox maraqlıdır. Duyuq düşürsünüz onu. Hə, hiss edəm. Təbii ki, orada bəzi psixoloji amillər də var. Döyüşdən qabaq, yəni görüşdən qabaq olaraq iki dənə, yəni belə bir maraqlı hadisələr çox olub. Məsələn, danışa bilərsiniz bizə ki, maraqlı hadisələr. Biz də o həyəcanı yaşamaq istəyirik. Avropa çempionatından 2009-cu il Macarıstan Debrecen şəhərində Avropa çempionatına finala çıxdım. Və finaldan qabaq, finala Rusiyalı idmançı ilə çıxmışdım və finaldan qabaq fasilə oldu. Mən də bir komanda yoldaşım, o rus dilini heç bilmirdi. Yəni, onunla gedir, atəri tərəf bir saatdim gedir, biraz istirahat edir. Həmən rəqibim də yanımda gedir, Rusiyalı idmançı. Məndən soruşdu ki, İlham, sən zədə harada almışsan? Mən də ona dedim ki, döyüş tapşırığını yerinə yetirən zaman başımdan ağır gülləyə, snayper gülləsi ağır yaralandım. Bu da yəni onu biraz belə yaxşı, yəni ona izah elədim. Dedim, kəşfiyyatçı olmuşuq. Yanımdakı dostum İlham, nə dedim buna? Deyirəm, nə olub ki, bir dənə siqaret yandırdı. Dedim, gördüm, biraz da onu da tamamlamaq üçün dedim, amma sən fikirləşmə. Mən sonra tapdım, onun başını kəsdim o erməninin. Finala bəlkə onu tatamıya kimonosunu gedib İtaliyyə tələsifat çıx da güləş, o bəlkə ondan olsaydı, o, bəlkə o güləşməyib. Döyüşdən qabaq ona artıq psixoloji təsir eləmişdi. Hətta bir rəqibim var idi, fransalı idmançı. 3 dəfə Avropa çempionatı finalında onu unutmuşdum. Olimpiya oyunlarında Pekində onu birinci görüş, 5 saniyə onu məqlub eləmişdim. Dünya çempionatı məqlub. O intervyusunda bir dəfə demişdi ki, idmançının fizika hazırlığından da çox onun psixoloji durumu yəni mütləqdir. Mənim deyir, psixoloji durumundan əlavə fizika hazırlığından var. Mənim bir dənə də böyük problemim var. Azərbaycanlı idmançı İlham Zəkirdir mənim problemim. Yəni, belə bir intervyusunda bu Fransa qəzetlərində mənə göndərmişdilər. Belə bir deyim var ki, ümidlə gedilən yol o getdiyin yerə çatmaqdan daha önəmlidir. Yəni, əsas olan o yolu getməkdir. Ümidlə son nöqtəyə çatmaq o qədər də zövq verici olmurmuş. Və insanlar çox zaman o getdikləri yoldan ona görə geri dönürlər ki, yəni hədəflərini, arzularını ona görə çatmırlar ki, ümidləri qırılır. Sizin ətrafınızda ümidləri qırılan dostlarınız, tanışlarınız olanda onları necə ruhlandırırsınız, necə həvəsləndirirsiniz? Kifayətdir ki, onlarla biraz hələ özüm haqda danışan o ümidləri qaydır yerinə. Yəni, məqsədlərinə doğru geçsinlər. Və əgər olarsa xeyirlisə o məqsədlərinə çatacaqlar.
Sadəcə o yolda ola bilər ki, yıxılır da adam durur da, amma mübariz olmaq lazımdır. Yəni məqsədə doğru inanda getmək lazımdır. Onda nəticədə olacaq. Yəni məqsədə çatmağın ən əsas nöqtəsi mübariz olmaqdır, mübariz qətiyyətli olmaqdır və yorulmamaqdır. İnanmaqdır. İnanmaqdır, İnanmaqdır özünə. Bəli. Və öz üzərində çalışmalısan. Yəni bəziləri deyir ki, ay İlhamda da olimpiya çəkəm, 2 dəfə olimpiya bunu niyə məşq edir? Daha da mükəlləmləşdirmək lazımdır. Çünki rəqiblər məni daha yaxşı tanıyırlar, onlar otururlar, aha, izləyirlər. İlham Zəkiyev bugün sağa hansı fənd edir, sola hansı fənd edir, mənə qarşı hazırlaşırlar. Baxırlar, çəkin favoriti İlhamdır, o neynir. Mən də təbii ki, o yatsam evdə, yəni heç eləməsəm, bu növbəti qələbə olmayacaq. Mən də yeni texnika, yeni taktika üzərində işləyirəm. Çalışırıq inşallah. 2 aydan sonra bizdə may ayında Bakıda olacaq Grand Prix yarışı. Hamınızı ora dəvət edirəm. Giriş pulsuzdur. Heydər Əliyev İdman Konsert Kompleksində olacaq və xüsusilə vurğulamaq istəyirəm ki, bir neçə gün bundan əvvəl bizim Paralimpiya Komitəsinin prezidenti İlqar Rəhimovla, yəni İctimai Televiziyanın prezidenti Balakişi müəllimlə memorandum imzalandı. Canlı yayım, yəni İctimai Televiziyada veriləcək o yarışların canlı yayımı və bütün xalqımıza, bütün idman sevərlərə ora dəvət edirəm. 13-14 may ayında orada yarışda gəlib idmançılarımıza dəstək olsunlar. Giriş pulsuzdur. Mən də güləşəcəm inşallah orada. Təşəkkür edirik bu şad xəbərə görə. Bakıda keçirilən yarışda, məsələn 2015-ci ildə mən də zalda sizi izləyirdim, oğlumla gəlmişdim. Və siz burada qısa şəkildə danışdınız ki, ananız həyəcan keçirdir. Mən həmin vaxt əllərim tərliyə-tərliyə dua edib sizə baxırdım. Sonra siz qalib oldunuz, hətta prezidentimizlə bərabər o birincilik kürsüsünə bərabər çıxdınız. Mən təsəvvür edirəm ki, həmin an sizin ananız nə həyəcan keçirdir. Əgər biz bir köynə kənar insanlar bu cür həyəcanlanırsa, marağıdır ki, dərdləşdiyiniz insanlar kimlərdir? Kimin məsləhətini heç qulaq ardı etmirsiniz? Hətta o səhv məsləhət versə belə. Təbii ki, ailəmdir, dostlar var, onlarla məsləhətləşir. Məsləhətə qulaq asan birisinizmi? Ağıllı məsləhətə həmişə ehtiyacımız var. Yəni, o məsləhət verənin yaşından asılı olmayaraq. Yəni, mütləq qulaq asan, dinləmək lazım. Bizdə böyük bir problem odur ki, uşaq nəsə deyəndə onu ağzından vururlar ki, gələt belə sənə uşaqsa. Uşağı da dinləməli. Bəlkə o bir ağıllı bir məsləhət verir, nəsə bir ağıllı bir şey. Yəni, uşaq yəni, yalan demir deyəcə. Saf məsləhət ola bilər deyə. Yəni, sadəcə uşaqları da dinləmək lazımdır, onlara da bir vaxt ayırmaq lazımdır. Biz də çalışırıq müəyyən qədər onları da. Uşaqlarınızı nə qədər dinləyirsiniz? Deyək ki, hər valideynin öz övladından öyrəndiyi nələrsə var. Uşaqlarınızdan nələr öyrənirsiniz və artıq cüdo ilə məşğul olan oğlunuz sizdən, müəllimindən savayı bir də sizdən xüsusi sirlərinə öyrənir? Yəni, ikiniz üz-üzə oturanda atabala kimi, yox, iki həmkar kimi, idmançı kimi nələr danışırsınız? Bizə çox maraqlıdır. Təbii ki, məşqdən sonra gəlir, mən maraqlanıram ki, bir neçə dənə yəni, görüş güləşdin, neynədin o görüşdən, nə uduzdun, uddun, necə güləşdin, hansı fəndi, necə icra elədin. Təbii ki, evdə də durur göstərdə, deyir ki, bunu belə edin, mən də bir atadan bir idmansın deyirəm ki, bunu düz eləmədim, bunu belə eləsən də daha dəqiq olardı. Yəni, bu fəndə getdim, bu fənddən belə müdafiə olunmaq olar. Təbii ki, belə bir məsləhətlərimizi verir. Dərsdən gələndən sonra maraqlanır dərsdə bir nə keçdilər onlara, hansı maraqlı mövzu olanda və kitabı da deyirəm ki, hərdən otursun, oxusun, mənətin bir yerdə, yəni ki, dərsdən çalışırıq, eləyək, kömək eləyirik belə. Dərsdən və idmandan kənar həyatda uşaqlarla adətən hansı mövzularda müzakirələr edirsiniz? Digər körpə uşaqlar da var da sizdə, qızınız, kiçik oğlunuz. Kiçik oğlum təbii ki, o telefondakı oyunlardan danışır. Onun öz dünyası var. Hə, onun da öz dünyası var, hansı, yəni avtomatı seçim, hansı silahı seçim, hansı maşını götürmüşsün, nə bilim. Danışırıq da çalışır, hər bir sahədə dostlarından danışırıq, müəllimlərindən danışırıq. Nəzər onların da sonsuz suallarına çalışırıq ki, təmkindən cavablandıraq. Çünki o sualı bizdən yaxşı olaraq heç kim cavablandırır, gedib qıraqda o sualın cavabını axtarmasınlar. Ruhdan düşdüyünüz məqamlarda sizi motivə edən, ayaqda saxlayan, stimul verən nədir? Çox maraqlı sualdır. Yadıma gəlmir, nə vaxtsa ruhdan düşüm. Yəni, hər bir şey olduğu kimi qəbul edirik və
hər bir məğlubiyyətdə, yəni insan yıxılmasa qalxa bilməz. Yəni, məğlub olmasan qalib gələ bilməz. Bunları hər bir şey olduğu kimi qəbul edirik. Həyatda hər şey olduğu kimi qəbul edirik. Həyatda hər şey olduğu böyük huzur verir. Elədir. Digər idmançılardan və hətta paralimpiyaçılardan sizi fərqləndirən bir nüans var. Siz hələ də döyüşürsünüz. Yəni, sizin sadəcə döyüş meydanınız dəyişibdir. Bəzən olur ki, insan döyüş meydanında, həqiqi səngərdəki döyüş meydanında öz düşmənini sonra dost eləyə bilmir. Mənə çox maraqlıdır. Siz həyatda, tatamidə görüşdüyünüz o rəqiblərlə, sonra heç eləsi olub ki, dost olasınız. Bir yerdə, məsəl üçün, harasa gedəsiniz xaricdə olanda. Xarici olanda yollar çalışırlar, yaxınırma, uzaq olsunlar məndən. Hə. Yəni, biz məndən ziyan gəlməz var, yəni ya, tatamidən qarabda. Amma ehtiyat edirlər. Amma bir bayağıdır xatirə danışdınız ki, psixoloji təsir edirsiniz, öncədən təhlükəsiz. Psixoloji təsir edin, soruşda haradan mən də olduğun dedim ona, biraz da sadəcə əlavələr elədi. Olması bir, yəni təbii ki, onlar da tanıyırlar İlham Zədəni harda alıb, bizdə yarışdan qabaq, yəni klassifikasiya olur, orada tibbi klassifikasiya, orada soruşurlar ki, yəni Zədəni harda almışsan, hamı da çox gözəl bilirlər ki, İlham Zəkir Zədəni harda alıb, harda vuruşub, nəyin uğrunda bu görməsini itirib, yəni, o da onları biraz çəkindirir, biraz qorxu yaradır onlarda. Yəni o qaça-qaçda heç dostlaşmaq imkanınız olmur belə başa düşdüm ki. Bu münasibət var, yəni əlaqə saxlayırıq, danışırıq, yəni olur. Yəni. Bir də idmanla məşğul olmaq insanın şəxsi keyfiyyətlərinə nə kimi şəxsi keyfiyyətlər verir? Bax, bir insan idmanla məşğul ola bilər, amma peşəkar idmançı olmaya bilər, sadəcə idmanla məşğul ola bilər. Nə üçün bir insan idmanla məşğul olmalı? Yəni, fiziki sağlamlığı bildik. Bir şəkər istiqaməti getsə, o bir tamam başqa bir mövzu. Ümumiyyətlə, insan nə üçün idmanla məşğul olmalıdır? Onun şəxsi keyfiyyətlərinə nə qatqısı olur idmanla məşğul olmağı? Nə öyrədir idman insana? Seçdiyi idman növündən çox şey aslında. Yəni, götürək ki, bu axır vaxtlar, yəni, bunu mən çəkimədən deyirəm ki, bu qaydasız döyüş. Yəni, qaydasız, onun həllətdə faydasız da deyirəm. Yəni, qaydasız, faydasız döyüşdən. Yəni, gənclərimiz gelirlər, yəni, məşğul olurlar. Hətta valideynlər baxır, agresivlik verir. Dalaşma, bunlar sonra məşqdən olub dalaşmaq istəyirlər. Onlar, yəni, cəmiyyətlərini doğru yerə yönləndirmir. Cəmiyyətlə çox agresiv yəni, yanaşırlar. Balaca uşaqları gətirib də gətirirlər valideyn 7-8 yaşlı uşaq bunları qaydasız olur. Nə ehtiyac var? Burada o qədər başa zərbələr var. O sağlamlıqdan kənar idman növüdür. Neçə yaşdan tövsiyə eləyərdiniz? Mənə çox o sualı verirlər. 9-10 yaşdan tez cüdo ilə məşğul olmaq, yəni məsləhət deyil. Bəzən valideyn tələsir. Tələsir 7-8 yaşına qoysunlar üzgüçülüyə, gimnastikaya. Onda bəzən yəni inkişaf edir, əzələ, sümük, yəni yaxşı inkişaf edir. Sonra da 9 yaşından qoysunlar cüdo. Niyə görə o sualı mən verdim? Çünki çox vaxt idmançılar deyir ki, əzimkarlığı öyrədir idman. Bəli. Səbri öyrədir idman. Səbri idmançının dostu idmançı olur. Bəli, o pis vərdişlərdən. Disiplini öyrədir. Yəni, nizam, intizam olan yerdə yəni, nəticədə olur. Yəni, həyatda mübariz olmaq öyrədir. Yəni, fərqi yoxdur sonda siz peşəkar idmana gedəcəksiniz ya yox. Amma bu o xarakteri formalaşdırır. Olimpiya oyunlarına 7000 idmançı gəlir. Olamsa olimpiya çempion olmur ki. İlham, bizim qarşımızda dünyadakı çox özündən deyən idmançıları bir neçə saniyənin içində ram edən bir çempion əyləşib. Bundan savayı biz idman fəaliyyətinizdən danışdıq. Bizim yanımızda qürur duyduğumuz bir Qarabağ qazisi əyləşib. Qarabağla bağlı istəyərdim soruşam. Sizin üçün Qarabağ nədir? Qarabağ hər bir Azərbaycan oğlunun, hər bir Azərbaycanlının bir yaralı bir nöqtəsidir. Yəni, 2015-ci ildə Avropa oyunlarında mən döyüşə çıxdığım gün 26 iyun silahlı qüvvələrin yaranması günü idi və həmən gündə mənim qalib gəlməyim mütləq idi. Və cənab prezidentin Ali Başkomandamızı mənim medal boynu masasına mən ilk əvvəl onu təbrik elədim. Silahlı qüvvələrin yaranması günü münasibət ilə sonra onu dəvət elədim fəxri kürsüyə. O da öz intervyusunda qeyd etdi. Mən də böyük məmnuniyyətlə o da çıxdı mənim yanıma. Və orada mən ona məruzə elədim ki, cənab Ali Başkomandan əskər Zəkiyə verdiyiniz döyüş tapşırığını yerinə yetirdi. Yəni, qızıl medalı qazandı. O da qucaqladı, təbrik elədi mənə ki, İlham, Azərbaycan səninlə fəxr edir. O yarışdan sonra mənə Müdafiə Nazirliyindən yəni zəng gəldi. Dedilər ki, ön cəfədə əskərlər səni görmək istəyir. Və ön cəfədə əskərlərlə mən
avqust ayında 2015-ci ildə getdim. Yəni görüşməyə, görüşümüz başladı Şəmkir korpusundan. Orada sonra Murovdağdakı o postlarımıza çıxdı, oradakı ön cəbhədə duran əskərlərimizlə Goranboya getdi və Ağdama getdi və son görüşüm oldu Füzuli rayonunda özüm qulluq elədiyim hərbi hissənin kəşfiyyatçıları ilə və ora mən simvolik olaraq Avropa oyunlarındakı bayrağı aparmışdım. O bayrağı onlara təhvil verərək dedim ki, bu bayrağı mən idman olarsa dalğalandırmışam, bu bayrağı təhvil verəmsə, bu bayrağı siz torpaqlarımızı azad edib Şuşada Xankəndə bu bayrağı dalğalandırın. Orada söz verdilər. Məlum 2016-cı il aprel döyüşlərində mənə bir zəng gəldi. O zəng mənə doğrudan da çox sarsıtdı. Mənə bir zabit dostum idi. Dedi ki, İlham, Lələ Təpəni aldıq. Orada dalğalanan bayraq sən bizə verdiyin bayraqdır. Həmən bayraqdır. Sonra çox, elə mən də çox ağlaya-ağlaya onu mənə dedim. Qardaş, mən onu demişdim Şuşada Xankəndə. İnşallah o günə də orada gedib çıxacaq. Allah bizə o gün nəsib eləsin, Allah Taala bizə o gün nəsib eləsin ki, 2015-ci ildə, iyun ayının 26-sında Silahlı Qüvvələr Günü Cənab Prezident mənim boynuma medalı astı. Allah o gün nəsib eləsin ki, Şuşada bayrağımızı qaldıran əskərin sinəsinə o milli qəhrəman ulduzun olsun Cənab Prezident. Allah o qələbəni nəsib eləsin bizim xalqımıza və o qələbədə inşallah yaxınladır. 2015-ci ildə siz Bakı 2015-də məşəlimizi daşıyarkən bizim üçün təəccüb dolu bir və qürur dolu bir an oldu və dünya heyrətləndi Qarabağ qazisinin bizim məşəlimizi daşıması ilə bağlı. Çünki hələ də elə insanlar var ki, onlar bizim necə ağır bir savaşdan keçdiyimizin fərqində deyildilər. Mən arzu edirəm ki, bir gün sizinlə birlikdə o 20 ildən çoxdur ki, çırağı sönmüş ata-baba ocaqlarımızın çırağını yandıraq. İnşallah. İnşallah. Fərq yoxdur. Onu İlham Zəkir yandıraraq hər hansı bir Azərbaycan oğlu, Azərbaycan əsgəri. Simvolik olaraq bir Qarabağ qazisi. İnşallah. Allah nəsib eləsin bizə o günü. Hal-hazırda da biz indi 2017-ci ildə bizdə mart ayında oldu hesabat seçki konferansı. 4-cü seçki konferansı. Orada da məni vice-prezident seçdilər. Yəni, Milli Paralimpiya Komitəsində hal-hazırda vice-prezident vəzifəsində çalışırıq. Bu da yəni, məsuliyyətimizi bir az da artırıb, ictimai addımlarını, ilk addımlarımızı atırıq artıq. Və mən valideynlərə müraciət eləmək istəyərdim ki, fiziki məhdudiyyəti olan övladlarından utanmasına müraciət eləsinlər bizə. Bizdə onlarla mütəxəssislər, məşqçilər məşğul olacaqlar. Və kim bilir, olan da arasında bəlkə gələcək dünya, Avropa, olimpiya çempionları olacaq. Qoy, utanmasınlar öz fiziki məhdudiyyəti olan övladlarına. Bizdə Paralimpiya Komitəsinin nəzdində Uşaq Paralimpiya Komitəsi yaradılır və kifayət qədər də orada idmançılarımız artıq yetişir və çalışırlar. Çox gözəl bir iş görürsünüz və çox gözəl bir örnəksiniz. Uğurlar arzulayıram sizə. Sizin uğurunuz məhz bizim uğurumuzda, Azərbaycanın uğurudur. Qürur duyuruq. Təşəkkür edirik. Çox sağ olun, çarxınız. Söhbətimiz zamanı çox əhəmiyyətli və önəmli mesajlar verdiniz həm valideynlərə, həm idmançılara, həm də ümumiyyətlə çətinlik çəkən insanlara. Bəzən olur ki, hər hansı bir insanın uğur hekayəsinin kitabını oxuyursan və baxırsan ki, əslində bu insan sadəcə kitab yazmaq xətirinə uğur haqqında danışır. Və bu cür müəlliflər çoxdur hazırda. Və biz də uğuru qaçmaq üçün bəzən çaşıb o kitabları oxuyuruq. Bu qədər motivasiyanız bu oldu və deyirsiniz, ruhdan heç vaxt düşmürəm. Uğurunuz da həqiqətən də uğurdu. Heç bu haqda kitab yazmaq istəyərsinizmi? O barədə mənə çox təkliflər gəlir. Mənə hələ vaxtım yoxdur ona. İnşallah, yəqin ki, nə vaxtsa yəqin ki, olacaq. Hətta BP şirkəti 2016-cı ildə məndən bir qısa sosial rolik çəkdilər. 1 dəqiqə, 13 saniyəlik rolik. Həmən rolik, ardasa bir həftədən 10 milyondan çox baxış oldu və 2016-2017-ci ildə Kan Kino Festivalında həmən rolik, məndən çəkilən xırda rolik, 3 dənə qızıl medal. Yəni ki, gec də olsa təbrik edirik. Sizi də özünüzü gəlir. Rolik məndən çəkilir, mən çəkməmişdim onu xaricilə. Amma doğrudan da o rolikdə 1 dəqiqə, 10 saniyə rolik qısa müddətdə çoxlu baxışdı oldu ona. Və Kankino Festivalında 3 mükafat. Rio'da mən tatamiya çıxanda orada aparıcı deyildi ki, bu Azərbaycanın yəni dünyadakı idmançı səfiridir. Bu həmən
idmançıdır ki, Avropa oyunlarına, yəni dünyada ilk dəfə cənab prezidenti fəxri kürsüyə qaldıran idmançıdır. Və orada cənab prezident fəxri kürsüyə qaldırmamı onu demək istəyirdim ki, cənab prezident oradan da çempiondur. O Avropa oyunlarının ki, Bakıya gətirdi, ilk Avropada oradan da çempiondur. Və biz idmançıların həmişə yanındadır, dostumuzdur, özü qeyd elədiyi kimi. Allah onun canını sağ eləsin. Bütün bu qələbələrin arxasında onun yürütdüyü siyasət və onun dəstəyi, onun qayğısını biz həmişə hiss eləmişik. O hekayəsi haqqında kitabdan sual düşdü. Mən o növbəti sualımı da onun üzərindən vermək istəyirəm. Oğur hekayəsi kitabları təkcə bu populyarlıq xətirinə yazılan kitablar deyil. Çünki oğur kitablarını oxuyub, oxuyan insanlar var yüzlərlə, bəlkə də milyonlarla ki, ondan çox böyük həvəsləniblər, motivasiya əldə ediblər və həyatlarını dəyişiblər. Siz dediniz ki, belə bir təklif olub, mən biraz uzadıram. Nə mani olur sizə o kitabı yazmaya? Baxdınız mı? Nə mani olur sizə? İdman qədər bəlkə də önəmli, demərim, idman qədər önəmlidir, bəlkə, amma insanlar üçün önəmli ola bilər. Vaxt yoxdur, yəni onun nə tər gəldi, onu nəsə bir işə mən əlimi qoydum, mən çalışıram o ən belə yaxşı olsun, yəni yola verdi olmasına, belə el arasında dediklər kimi, yaxşı belə bir mütəfəssinə işləyirdi inşallah, yəqin ki, o da olacaq nə vaxtsa. Bu da idmançı xarakterindən irəli gəlir ki, yəni tatami üzərinə çıxıramsa, mütləq rəqibi yenəcəyəm, kitab yazıramsa, mütləq ən yaxşısını yazacaq. Bu da idmançı xarakterindən irəli gəlir, hə? Niyə də olmasın? İdmanla məşğul olmaq üçün bir ciddi səbəb də var deməli. Çox yaxşı xarakterdir insan üçün. Hər şeyin ən yaxşısını etmək mütləq sonunda qələbəyə. Bəli, qələbə. Qoşmaq. Söhbətimiz zamanı, sizinlə söhbət zamanı bir daha anladım ki, sizin adınız təsadüfən İlham deyil. Doğrudan da siz bizim İlham mənbəyimizsiz. Hər bir halda və hətta söhbətimiz vaxtı da özümüz üçün götürəcəyimiz çox böyük nümunələr var. Sizin böyük missiyanız var və bu missiyanı nəinki idmançı kimi, həm də insan kimi gözəl həyata keçirdirsiniz. Buna görə sizə təşəkkür edirik. Allah köməkçisi, Allah ömür bu məsuliyyətdə verir sizə. Missiyanız çox böyükdür və layiqincə həyata keçirdirsiniz. Təşəkkür edirik. Yaxşı ki, varsınız. Allah kömək olurdu, yəni ki, tədbirlər gənclərlə, uşaqlarla görüşdə olur. Mən heç vaxt qaçmamışam o görüşlərdən. Əgər orada hansısa gənc, hansısa uşaq orada nəsə götürəcəksə, nəsə bir sualına cavab alacaqsa, mən heç vaxt qaçmamışam mələ görüşlərdən. Olur ki, yəni, institutlara, universitetlərə dəvət edir. Mən də canla başlayın, imkanlarına gedib iştirak edirəm. O görüşlərə olan sonsuz suallarını cavablandırıram. Əsasən nələri soruşurlar, mənə maraqlıdır. Şablon suallarına ən belə xoşuma gəlməyən suallar, ona hələ həmişə başlayanda deyirəm ki, o sualı verin. Nasıl sualdır? Bəlkə biz də vermişik. Yox, siz verməmsiniz. İlham, erməni rəqibin olsa nə inəyərsən? Nə məliyəm onu çıxdırır? Rəqib, yəni o erməni, təbii ki, erməni rəqibdən görüş artıq olacaq. Xüsusi amansızlıqla qalib gəlmək, amma belə... Hələ ermənilər o səviyyəyə çatmıyırlar ki, bizdən gəlb rəqib olsun, həm iqtisadi, həm idmanda. Paralimpiya oyunlarında, yəni judo komandı, judoda yoxdurlar ermənilər, başqa idman növlərində var. Hələ paralimpiya tarixində olanın heç bir dənə də medalı yoxdur. Yəni bizdən fəhə, bizdə artıq 7 dənə paralimpiya çempionumuz var, onlardan ikisi iki qatdır. Biri Alek Panyosin, biri mən, bizdə o uzunluğa, yəni atletikadan da o Alek. 7 dənə paralimpiya çempionumuz var. Yəni bu yarışda da, Bakıda keçirilən yarışda da, yəni Tokyo yəni, reyting halları verəcək çox məsuliyyətli yarışdır. Dünyadan bütün yəni axır artıq 30-a yaxın ölkə öz yəni sifarişlərini verib və gələcək hələ 40-a yaxın ölkə gələcək. 20-si axırıncı vaxtı çox maraqlı olacaq. Heç bundan şübhəmiz yoxdur. Əminim ki, həqiqətən maraqlı olacaq və sonda biz üçümüz də ürəkdən xorla sizin doğum gününüzü təbrik edirik. Neçə-neçə bir gecə zəfərlərə. Can sağ olun. Sağ olun. Minnətdaram, Allah köməkçiniz olsun. İzləyəcəksiniz çox sağ olun. Daima sizə sağ olun. Bizdə Paralimpiya Komitəsinin vitse prezidenti Yaşar müəllimin doğum günü, mən də onu təbrik edirəm. Təbriklərə qoşuluram adından. Allah ömür versin. Allah sizin də köməyiniz olsun. Çox maraqlı vaxt keçirdi, maraqlı verilişdir. Uzun ömürlü olsun. Çox sağ olun. Verilişə mənə dəvət eləndə adını işləndə mən birinci yox dedim. Amma sonra dedim, veriliş nə verilişdir. Böyüməniyyətlə gəldim. Allah köməyiniz olsun. Təşəkkür edirik. Dik davamlaydı. Sabah davam edəcəyik. Sağ olun. Sağ olun. Sağ olun.